Salam uşaqlar. Bugünkü dərsimizdə cümlələrin tamamlaması mövzusunu keçəcək. Yenə sizlər üçün video hazırladım. Dərsdən əlavə uşaqlar, əgər suallarınız olsa, yəni dərs izlərkən hər hansı bir suallarınız olsa, yan tərəfdəki sual soruş qismindən suallarınızı yaza bilərsiniz. O şəkildə suallarınızı cavablandırmağa çalışacağım. Yəni verdiyiniz sualları buradan da cavablayacağım sizlere. Yani her hansı bir sualınız olsa yan tarafdaki, yani sağ tarafta gördüğünüz hissedən oradan suallarınızı yazabilirsiniz. Etraflı şekilde suallarınızı da müzakirə edərik. Başlayaq dersimizde. İlk önce 7. sualımızdan başlayaq. 7. sualda ne deyir? Fotoğrafya texnologiyanın verdiği imkan kadar detal qeyde almır. Bura kadar bir bunu izah edək. Uşaqlar, bir de cümleyi oxuyup izah ederken çalışın, mesela tamamen cümleyi tam bitirip o şekilde izah yani analiz etmeyin cümleyi. Qısım qısım analiz etseniz, yani hissə hissə, mesela deyək ki, virgülden virgülə və yaxud bu şekilde nöqtəyə və yaxud bu şekilde qısım qısım analiz etdiyiniz təqdirdə daha yaxşı başa düşəcəksiniz. Bu şekilde deyir ki, fotoğrafya texnologiyanın verdiği imkan kadar detal qeydi almır. Bu səhifdir. Yani bu ifadə səhifdir. Niyə? Çünki fotoğrafiyada texnologiyanın verdiği imkan kadar detal qeydi alır olmalıdır. Yani burada, çünki yani bu şekilde düşünək. Yani fotoğrafya her hansı şekil çeken bir cihazla, aparatla şekil çekilmesinden söhbət gedir. Yani telefonun ola bilər, her hansı sırf mesela şekil çeken her hansı bir cihazla ola bilər. Yani burada mesela cihaz ne kadar keyfiyyətlidirsə bir o kadar çox detal qeydə alır, keyfiyyətli detal qeydə alır. Ne kadar zayıfdirsə mesela cihaz bir o kadar az bir detal qeydə alır. Yani ona göre fotoğrafya texnologiyanın verdiği imkan qədər detal qeydə almır ifadəsi zayıfdir. Yani burada A variantının burada bu hissəsi zayıfdir. Devam edək. Rəssamlıqda isə gerçəklik maksimum dəqiqlik ilə əks etdirilir. Bu ifadə də zayıfdir. Çünki rəssamlıqda gerçəklik maksimum dəqiqlik ilə əks etdirilə bilməz. Yəni, rəssam insan, deyək ki, məsələn, rəssam bir insan tablosu çəkir. Yəni bir portret çəkir. Burada rəssam insanı %100 təmsil edə bilməz. Yəni insanın %100 kopyasını çıxarda bilməz, çəkə bilməz. Çünki məsələ bizim üzümüzdəki deyək ki, ölçülərdir, qırışlardır, məsələ saçımızın uzunluğudur, saçımızın sıxlığıdır, seyrəkliyidir, məsələ gözümüzün diametridir. Bunların hamısını 100% dəqiqliklə çəkə bilməz. Yəni buradakı dediyi ifadə də səhvdir. Çünki rəqsamlıqda gerçəklik maksimum dəqiqliklə əks etdirilir ifadəsi səhvdir. Sonra nə deyir? Ölçünün, formanın yaxud rəngin şişirilmiş, kitirilmiş halda görülməsi mümkündür. Yəni, burada rəssam istədiyi formada rəsmi əsəri yaza bilərdir. Yəni, bir şeyi şişirdə bilər və yaxud kiçildə bilər bu şəkildə. Hər şey sənətkardan asılı deyildir. Burada yenə səhv var. Yəni, həm deyir ki, yəni, ölçünün, formanın yaxud rəngin şişirilmiş, yaxud kiçildilmiş halda görülməsi mümkündür. Yəni, burada demək istəyir ki, hər şey sənətkardan asılıdır. Sənətkar necə istəyir, o şəkildə də rəsm əsərini yarada bilər. Amma cümlənin sonunda deyir ki, hər şey sənətkardan asılı deyildir. Yəni, A variantında bir çox səhvliklər var. Burada dediyimiz ki, məsələn, detal qeydə almır, səhvdir. Maksimum dəqiqliklə əks etdirir rəssamlıqda, bu səhvdir. Və yenə sənətkardan asılı deyildir deməsi, yəni bu ifadəyə görə sənətkardan asılı deyildir deməsi yenə səhvdir. Yəni, A variantında birdən çox səhv olduğuna görə A variantı düzgün cavab deyil. Keçək B variantına. Fotoğrafya, fotoğrafın məharətinin verdiyi imkan qədər detal qeydə almır. Bu ifadə düzdür. Yəni, bura kimi düzgündür. Çünki burada artıq texnologiyanın deyil də fotoğrafın məharətinin verdiyi imkan qədər detal qeydə almır deyir. Bunu düz deyir. Çünki, yəni dediyimiz ki, məsələn, ən belə popülər, ən belə məşhur bir, yaxşı bir fotoğrafa, məsələn, zəif bir cihaz versək, o yenə də, məsələn, yüksək bir keyfiyyətli detal qeydə ala bilməz. Yəni, buradan belə başa düşürük ki, detal qeydə almaqdan ötəri fotoğrafın məharətinin önəmi yoxdur. Detal qeydə almaqdan ötəri
şəkil çəkən aparatın, cihazın özünün keyfiyyəti yüksək olmalıdır. Yəni, buradakı deyilən fikir bura kimi düzdür. Devamına baxaq. Rəssamlıqda isə gerçəklik maksimum dəqiqliklə əks etdirilir. Burada yenə A variantında olduğu səhifi eyni ilə burada da veribdir. Yəni, bura qədər düzgündür. Amma buradan sonrası da rəssamlıqda gerçəklik maksimum dəqiqliklə əks etdirilir deməsi səhifdir. Çünki rəssamlıqda dediyimiz kimi dəqiqliklə, yəni 100% gerçəkliyi əks etdirilə bilməz. Ona görə bu hissəsi səhifdir. Devam edək. Ölçünün, formanın yaxud rəngin şişirdilmiş yaxud kiçildilmiş halda görülməsi qeyri-mümkündür deyir. Yəni, rəssam ölçüyü şişirdə və yaxud kiçildə bilməz deyir. Yəni, öz düşüncəsinə görə, öz istəklərinə görə, yəni çəkdiyi şəkildəki fərqli, məsələ, fantaziyasına görə fərqli rəngləri şişirdə bilər, ölçüləri şişirdə bilməz deyir. Yəni, qeyri-mümkün olduğunu deyir. Sonra nə deyir? Hər şey yəni, rəssamdan asıldı. Burada da yenə səhiflik var. Əgər ölçünün, formanın yaxud rəngin şişirilmiş, yaxud kiçildilmiş halda görülməsi qeyri-mümkündür deyiriksə, deməli, hər şey sənə rəssamdan asılı deyil olmalıdır burada. Çünki qeyri-mümkündür deyir, ona görə də rəssamdan asılı olmalıdır. Yəni, burada da B variantında da bu hissə ilə və sonu, cümlənin sonu deyilən ifadə ilə düzgün gəlmir. Yəni, burada da yenə birdən çox səhif var B variantında, ona görə B variantı da səhif cavabdır. Keçək C variantına. C variantına nə deyir? Fotoqrafiya texnologiyanın verdiyi imkan qədər detal qeydə alır. Bura kimi düzdür. Çünki bayaq dediyimiz kimi, fotoqrafiyada texnologiyanın önəmi çoxdur. Yəni, texnologiya nə qədəm keyfiyyətlidirsə, bir o qədəm də keyfiyyətli detallar qeydə alır. Yəni, fotoqrafiya texnologiyanın verdiyi imkan qədər detal qeydə alır deməsi düzgündür. Yəni, cümlə bura qədər düzgündür. Devamına baxaq. Rəssamlıqda isə gerçəklik bu cür dəqiqliklə əks etdirilmir. Bax, burada diqqət edin. Yuxarıda dediyi, məsələ B və A variantında deyirdi ki, maksimum dəqiqliklə əks etdirilir. Amma C variantında nə deyir? Bu cür dəqiqliklə əks etdirilmir. Yəni, fotoqrafiyada olduğu kimi deyir, rəssamlıqda dəqiq, 100% dəqiq əks etdirilmir. Bu düzdür, çünki fotoqrafiyada necə varıqsa, yəni fotoqraf bizi o şəkildə çəkir. Amma rəssamlıqda isə, avariyanda söylədiyim kimi, yəni rəssam 100% dəqiqliklə insanın eynisini çəkə bilməz. Ona görə də, yəni bu hissədə düzgündür, yəni bu cür dəqiqlik əks etdirilmir deməsi düzgündür. Sonra deyir ki, ölçünün, formanın yaxud rəngin şişirilmiş yaxud kiçildilmiş halda görülməsi mümkündür. Yəni, rəssam istədiyi şəkildə, məsələ, çəkdiyi rəsmə fərqli rənglər, fərqli ölçülər əlavə edə bilər, deyir. Və hər şey sənətkardan asılıdır, deyir. Düzdür, yəni C variantı tamamən düzdür. Heç bir səhiflik yoxdur C variantında. Çünki fotoqrafiya texnologiyanın verdiyi imkan qədər detal qeydə alır, düzdür. Rəssamlıqda isə gerçəklik bu cür dəqiqliklə əks etdirilmir, yenə düzdür. Ölçünün, formanın yaxud rəngin şişirdilmiş yaxud kiçildilmiş halda görülməsi mümkündür. Hər şey sənətkardan asılıdır, düzdür. Yəni, 7-ci sualın düzgün cavabı C variantıdır. Keçək C variantına, C variantının niyə səhif olduğuna baxaq. Fotoqrafiya, fotoqrafın məharətinin verdiyi imkan qədər detal qeydə alır. Burada yenə səhiflik var. Dediyimiz kimi, detal qeydə almaq fotoqrafın deyil, cihazın işidir. Yəni, şəkil çəkən aparatın işidir. Ona görə də, yəni bu ifadə səhifdir. Fotoqrafiya, fotoqrafın məharətinin verdiyi imkan qədər detal qeydə alır deməyimiz düzgün deyil. Ona görə də, yəni burada bir səhiflik var. Devam edək. Rəssamlıqda isə gerçəklik bu cür dəqiqliklə əks etdirilmir. Burası düzdür. Ölçünün, formanın yaxud rəngin şişirilmiş yaxud kiçildilmiş halda görülməsi qeyri-mümkündür. Sonra deyək ki, hər şey rəssamdan asılıdır. Yenə burada səhiflik var. Həm deyək ki, ölçünün yaxud formanın yaxud rəngin şişirilmiş yaxud kiçildilmiş halda görülməsi qeyri-mümkündür. Sonra deyək ki, hər şey rəssamdan asılıdır. Əgər hər şey rəssamdan asılıdırsa, onda rəssam necə istəyir, o şəkildə də rəsm məsələni çəkə bilər. Yəni, burada da yenə iki dənə səhiflik var. Birincisi bu hissə səhifdir, ikincisi isə buradakı bu qeyri-mümkündür deməsi səhifdir. Ona görə də C variantı da
Düzgün değil. Yani 7. sualın düzgün cevabı C variantı. Bile 7. sualı izah edildiğimize göre geçek 8. sualımıza. 8. sualda ne diyor? Bu veya diğer değişiklik muhtelif tipli insanlara muhtelif psikolojik tesir gösterir. Korkak için bu ümit vericidir. Burada bir durak. Korkak için değişiklik ümit verici olabilir mi? Hayır, olabilmez. Çünkü adı üstünde, yani korkak için değişiklik ümit verici olabilmez. Yani adı üstünde korkak deyirik. Yani ona göre de korkak için değişiklik ümit verici olabilmez. Ona göre de A variantı ile bəri başdan səhvlik var. Çünkü yani bu şekilde diyeyim. Mesela deyelim ki, korkak için değişiklik ümit vericidirsə, onda bəs korkak olmayan için değişiklik nedir? Yani bunu demekten ötəri söz tapa bilmirik. Yani eğer korkak için değişiklik ümit verici olursa, yani ümit verici diğer ise, onda korkak olmayan için söz tapa bilmirik. Yani değişikliğin ne olduğunu. Ona göre de yani korkak için değişikliğin yani bu ümit vericidir demek düzgün değil. Devamına bakalım. Çünkü bu onun əlamətidir ki, vəziyyət düzələ bilər. Bu nikbin demək şeydir. Yəni pozitif insanlara deyilir nikbin. Hər şeyi yaxşı düşünən, olumlu düşünən insanlara nikbin deyilir. Bu nikbini onun işinin yaxşılığa doğru gedəcəyi əlaməti kimi həvəsləndirir. Özünə əmin olmayan üçün isə dəyişiklik özünü təskinləşdirmə mənbəyidir və bu onu göstərir ki, o həyatının yaxşılığa doğru özü idarə edə bilər. Burada səhvdir. Çünki burada artıq özünə əmin olmayan üçün dəyişiklikdir, özünü təskinləşdirmə mənbəyidir. Burada da yenə səhvlik var. Yəni bax bu hissə yenə səhvdir. Həm başdakı bu ümid vericidir deməsi səhvdir, həm burada bu hissə, yəni özünə əmin olmayan deməsi səhvdir. Ona görə də A variantımız düzgün deyil. Keçək B variantına. B variantında nə deyir? Bu və ya digər dəyişiklik müxtəlif tipli insanlara müxtəlif psixoloji təsir göstərir. Qorxaq üçün bu təhlükəlidir. Bax, burada artıq gördünüzmü? Qorxaq üçün dəyişikliyin təhlükəli olduğunu deyir. Çünki dəyişiklik nə deməkdir? Yəni nə ilə qarşılaşacağımızı bilmirik. Yəni qarşımıza nəyin çıxacağını bilmirik. Necə dəyişəcəyini bilmədiyimizə görə yəni gələcəkdəki bu məchul qorxağı yəni təhlükəli bir hale getirir. Yani qorxağın düşüncəsində bir təhlükə yaranır. Ona göre de yani təhlükəli de deməyimiz düzgündür. Qorxaq için bu təhlükəlidir. Çünkü bu onun əlamətidir ki, işleri pis gedə bilər. Yani qorxaq dəyişikliklə niyə qorxur, niyə təhlükəli sayır? Çünkü düşünür ki, yani qorxaq olduğuna göre düşünür ki, işleri pis gedə bilər. Devam edək. Bu nikbini Nikbin dediğimiz her şeye pozitif bakan, her şeye olumlu bakan insana deyilir. Yani bu nikbini her şeyin yaxşılığa doğru gideceği əlaməti kimi həvəsləndirir. Burada düzdür, çünkü nikbindən söhbət gedir, pozitif insandan söhbət gedir. Yani pozitif insan için değişiklik, yenilik olduğuna göre her şeyin yaxşılığa doğru gideceği əlaməti kimi həvəsləndirir onu. Yani bu hissede düzgündür, bura kadar bu şekilde düzgündür. Devamına baxaq, özünə əmin olan üçün isə dəyişiklik ilham mənbəyidir. Bu hissədə düzdür, çünki əgər bir insan özünə əmindirsə, dəyişiklik onun üçün ilham mənbəyi olur, çünki yeniliklər gəlir, yeni bir şeylərlə qarşılaşır və bu onu göstərir ki, o həyatını yaxşılığa doğru özü idarə edə bilər. Burada da yenə hər hansı bir səhvlik yoxdur. Deməli, 8-ci sualın düzgün cavabı B variantıdır. Həm qrammatik açıdan, həm məntiq açıdan hər hansı bir səhvlik yoxdur B variantında. Ona görə düzgün cavabı alaraq seçə bilərik bunu. Devam edək, digər variantları izah edək. Bu və ya digər dəyişiklik müxtəlif tip insanlarda müxtəlif psixoloji təsir göstərir. Qorxaq üçün bu mütvericidir, deyir yenə. Yəni, burada yenə A variantında olduğu kimi eyni səhv var. Ancaq bu onun əlamətidir ki, işlər pisə gedə bilər. Burada yenə cümlüyü davamən pozur, dəyişir. Əgər qorxaq üçün dəyişiklik ümid vericidirsə, sonra nə tər deyə bilərik? Həm deyirik ki, ümid vericidir, sonra deyirik ki,
Bu o nelamətdir ki, işlər bizə gedə bilər. Əgər ümid verici bir şeydirsə, yəni bu ümid verici de demək nə demək? İşlərin yaxşıya gedəcəyini düşünmək. Çünki ümid verici deyirik. Yəni işlər bizə gedə bilər deməyimiz düzgün deyil, cümləyi pozuruq. Bu Nikbini onun vəziyyətinin pisləşməsinin əlaməti kimi həvəsləndirir. Burada tamamen anlamsız bir cümlə alındı. Nikbin demək hər şeyə pozitif baxan deməkdir. Burada nə deyir? Bu Nikbini onun vəziyyətinin pisləşməməsinin əlaməti kimi həvəsləndirir. Yəni vəziyyətinin pisləşməməsinin yəni insan niyə həvəslənsin ki buna? Əksinə, məsələn, vəziyyətin pisləşməməsinə deyil də, məsələn, deyək ki, vəziyyətimiz daha da yaxşı olarsa həvəslənə bilərik. Ona görə burada bir səhvlik var. Özünə əmin olan üçün isə dəyişiklik, ümidsizlik mənbəyidir. Burada da yenə bir səhvlik var. Çünki əgər bir insan özünə əmindirsə, özünə güvənirsə, dəyişiklik onun üçün ümidsizlik deyil. Əksinə, dəyişiklik onun üçün ümid verici bir şey olmalıdır. Ümidsizlik deyə bilmərik. Ona görə də bu hissədə bir səhvlik var. Və bu onu göstərir ki, o yaşlılığa doğru heç nəyi dəyişdirə bilməyəcəkdir. Burada yəni bir çox zəiflik var. Həm başdakı bu ifadə zəifdir, daha sonra bu ifadə də zəifdir, buradakı ifadə də zəifdir, bu da zəifdir. Yəni C variantında tamamen zəifliklərlə doldu C variantı. Ona görə C variantı da düzgün cavab deyil, yəni zəifdir. Yəni zəif olduğunu izah edirdik bu da. Keçək C variantına. Bu və ya digər dəyişiklik müxtəlif tipli insanlara müxtəlif psixoloji təsir göstərir. Qorxaq üçün bu təhlükəlidir. Burada düzdür, təhlükəlidir, düzdür, çünki qorxaq dediyimizə görə, yəni dəyişiklik qorxaq üçün təhlükəli olmalıdır deməli. Devam edək. Ancaq bu onun əlamətidir ki, vəziyyət düzələ bilər. Bax, təhlükəli bir şey bizə nə tər vəziyyəti düzələ bilər deyə bir əlamət verə bilər ki, yəni vəziyyət düzələ bilər. Yəni, deyək ki, bu şəkildə devam edək. Ancaq bağlayıcısına görə cümlənin dəyişdiyini düşünərəkdən devam edək. Bu Nikbini hər şeyin pisliyə doğru gedəcəyi əlaməti kimi həvəsləndirir. Burada gördünüz mü yenə cümləyi pozdu. Bu Nikbini hər şeyin pisliyə doğru gedəcəyi əlaməti kimi həvəsləndirir. Birincisi, dediyimiz kimi Nikbin hər şeyi pozitiv düşünən, hər şeyin yaxşı tərəfini düşünən insana deyilir. Və biz burada deyirik ki, bu Nikbini hər şeyin pisliyə doğru gedəcəyi əlaməti kimi həvəsləndirir. Yəni, deyək ki, yaxşı, bu hissə düzdür. Hər şeyin pisliyə doğru gedəcəyi əlaməti kimi niyə həvəsləndirsin ki onu? Yəni, bir şey pisliyə doğru gedirsə, pisə doğru gedirsə, yəni pis olmağa doğru yönəlibsə bir şey, o insan necə həvəsləndirə bilər? Özünə əmin olmayan üçün isə dəyişiklik, ümidsizlik mənbəyidir. Burası düzdür, çünki özünə əmin olmayan üçündür. Və bu onu göstərir ki, o yaxşılığa doğru heç nəyi dəyişdirə bilməz. Bu qısım düzdür. Yəni, bu son deyilən ifadə düzdür. Burada, başdan burada ancaq bağlayıcısına görə bunu dəyişdirdiyimizə görə bu hissə zəifdir və bu hissə zəifdir. Ona görə C variantımız da zəifdir. Deməli, 8-ci sualın düzgün cavabı B variantıdır. 8-ci sualı izah elədiyimizə görə keçək digər sualımıza. 9-cu suala. 9-cu sualda nə deyir? Siyasi ekspertlərin fəaliyyəti son illər ərzində xeyli dəyişmişdir. Bax, burada bu cümləyə diqqət edin. Yəni, burada bir dayanın, bu iki nöqtədə bir dayanın və buna bir diqqət edin. Nə deyir bu da? Siyasi ekspertlərin fəaliyyəti son illər ərzində xeyli dəyişibdir. Deməli, hər hansı bir dəyişim olmalıdır. Çünki burada nə deyir? Yəni, siyasi ekspertlərin fəaliyyətinin son illər ərzində xeyli dəyişdiyini deyir. Deməli, əvvəllər onlar necə imişsə, yəni fəaliyyətləri necə imişsə, artıq bu dəyişməlidir, fərqli cür olmalıdır. Çünki dediyimiz kimi, siyasi ekspertlərin fəaliyyəti son illər ərzində xeyli dəyişmişdir dediyimizə görə, bunların fəaliyyətində hər hansı bir dəyişim olmalıdır. Yəni, elə bir variant seçməliyik ki, o variantda artıq bu dəyişim baş versin. İndi burada əvvəllər onların necə olduğunu deyir. Deməli, əvvəllər onların necə olduğunu bilsək, dəyişim olduğuna görə dəyişimin necə ola biləcəyini deməliyik. Yəni, deyə bilərik. Əvvəllər onlar əsasən, onların əsas funksiyası cari hadisələri daha geniş kontekstdə düşünmək
Burada dikkat edin. Cari hadiseler, yani indiki hadiseler deməkdir. Hal-hazırda baş verən hadiseler. Məsələn, deyək ki, cari il deyəndə 2020-ci ildən bəhs edirik. Yəni cari il, hal-hazırda olan baş verən. Deməli, əvvəllər onların əsas funksiyası cari hadisələri daha geniş kontekstdə düşünmək idiysə, yəni indiki baş verən hadisələri daha geniş kontekstdə düşünmək idiysə, əvvəllər onların əsas fəaliyyəti. Və yuxarıda dediyimizə görə son illərdə onların fəaliyyəti dəyişibdir. Deməli, əvvəllər cari hadisələri daha geniş kontekstdə düşünürdülərsə, yəni indiki hadisələri daha geniş kontekstdə düşünürdülərsə, əvvəllər İndi nə olmalıdır? Dəyişim olmalıdır və indiki hadisələri az düşünməlidirlər. Gələcəkdə nə baş verəcəyi barədə çox düşünməlidirlər. Çünki yuxarıda dediyimiz ifadəyi cümlədə təsdiqləməliyik ki, siyasi ekspertlərin fəaliyyəti doğrudan da son illər ərzində dəyişibdir. Burada A variantından başlayaq, baxaq. Artıq baş vermiş faktlar barədə öz fikrini bildirmək idi. Yəni cari hadisələr dediyimizə görə burada Artıq baş vermiş faktlar barədə öz fikrini bildirmək deməyimiz düzgündür. Çünki cari hadisələr dediyimiz kimi indiki hadisələr, yəni baş verən, baş verib bitən hadisələr dediyinə görə, yəni burada artıq baş vermiş faktlar barədə öz fikrini bildirmək idi deyə bilərik. Və sonra dəyişimi izah edirik, necə dəyişdiyini göstəririk. Son zamanlar isə ekspertlər artıq baş vermiş hadisələr barədə daha az danışır və gələcəkdə nə baş verəcəyi barədə daha çox danışırlar. Burada görürük ki, yuxarıdakı verilən ifadəyi təsdiqləyirik, yəni dəyişir. Siyasi ekspertlərin fəaliyyəti son illər ərzində doğrudan dəyişir. Buradadır. Doğrudan da məsələ siyasi ekspertlərin fəaliyyəti son illər ərzində xeyli dəyişir. Çünki dediyimiz kimi, əvvəllər onların əsas funksiyası cari hadisələri daha geniş kontekstdə düşünmək, artıq baş vermiş faktlar barədə öz fikrini bildirmək idisə, buradakı dəyişimə görə, son illər ərzində xeyli dəyişdiyini dediyimizə görə, son zamanlar deməli, ekspertlər artıq baş vermiş hadisələr barədə daha az danışmadılar. Çünki əvvəllər daha çox danışırdılar və dəyişim olduğuna görə indi artıq baş vermiş faktlar barədə daha az danışmalıdırlar. Və gələcəkdə nə baş verəcəyi barədə daha çox danışırlar deməyimiz düzgündür. Yəni cümlə həm məntiq baxımından, həm qrammatik açıdan düzgündür. Və yuxarıdakı deyilən bu ifadəyi də təsdiqləyir ki, doğrudan da siyasi ekspertlərin fəaliyyəti son illər ərzində dəyişibdir. Deməli, düzgün cavabımız A variantıdır. Burada B variantı və C variantı səhv deyilə bəri başdan. Çünki Burada cari hadisələrdən, yəni indiki hadisələrdən danışırıq. Əvvəllər onların əsas funksiyaları artıq baş vermiş hadisələri deyirik, cari hadisələr dediyimizə görə. Və geniş kontekstdə düşünmək, gözlənilən dəyişikliklər barədə öz fikrini bildirmək idi deməyimiz düzgün deyil. Çünki burada dediyimiz kimi cari hadisələr dediyinə görə artıq baş vermiş faktlar barədə deməliyik. Çünki cari hadisələr indiki günümüzdə etdiyimiz şeyləri deyir. Ona görə də B variantı və C variantı elə bəri başdan səhv çıxır hər ikisi də. Çünki gözlənilən dəyişikliklər barədə fikrini bildirmək idi deyir. Ona görə də B ilə C-də getdi. Deməli, qalır C variantı. Onun niyə səhv olduğuna baxaq. Əvvəllər onların əsas funksiyaları cari hadisələri daha geniş kontekstdə düşünmək, artıq baş vermiş faktlar barədə öz fikrini bildirmək idi. Bura kimi düzdür, A variantında olduğu kimi eyni şeydir. Sonra devamına baxaq. Son zamanlar isə ekspertlər gələcəkdə baş verə biləcək hadisələr barədə daha ehtiyatla danışır və artıq baş vermiş hadisə barədə sürətlə danışırlar deməyimiz səhvdir. Çünki burada dəyişim olmur. Bax, cümlə düzgün cümlədir. Qrammatik açıdan və yaxud məntiq açıdan hər hansı bir səhvlik yoxdur. Sadəcə siyasi ekspertlərin fəaliyyəti son illər ərzində xeyli dəyişmişdir ifadəsini təsdiqləmir. Yəni, dəyişmir burada. Hər hansı bir dəyişim yoxdur. Əvvəllər necə idisə, o şəkildə də davam edir. Burada dediyimiz kimi, əvvəllər onların əsas funksiyası cari hadisələri daha geniş kontekstdə düşünmək, Artıq baş vermiş faktlar barədə öz fikrini bildirmək idi.
Yəni, əvvəllər keçmişdə daha çox maraqlanırdılar, hal-hazırda baş verən hadisələrlə daha çox maraqlanırdılar deyirik. Sonra nə deyirik? Son zamanlar isə ekspertlər gələcəkdə baş verə biləcək hadisələr barədə ehtiyatla danışır. Bunu zaten bəri başdan dedik ki, əvvəllər onlar keçmişdə baş verən və günümüzdə baş verən hadisələrlə maraqlanırdılar, daha geniş onları düşünürdülər. Və burada dəyişim olduğuna görə, yəni son zamanlar isə ekspertlər gələcəkdə baş verə biləcək hadisə barədə daha ehtiyatla danışır və artıq baş vermiş hadisə barədə cürətlə danışır deməyimiz, yəni cümlədə dəyişim yaratmır. Çünki əvvəllər də artıq baş vermiş faktlar barədə daha cürətlə, daha çox danışırdılar. İndi də artıq baş vermiş hadisə barədə daha cürətlə, yəni daha çox, daha rahat danışırlar deyirik. Ona görə C variantı da səhvdir. Yəni, bu yuxarıdakı siyasi ekspertlərin fəaliyyətinin son illərində xeyli dəyişmişdir ifadəsini C variantı təsdiqləmir. Ona görə də C variantımız da səhvdir. Deməli, 9-cu sualın düzgün cavabı A variantıdır. Yəni, düzgün cavab olaraq A variantını seçə bilərik. Cavab A. Belə, 9-cu sualda izah etdiyimizə görə keçək 10-cu suala. 10-cu sualda nə deyir? İnsanın mühüm məsələlərdə düzgün mövqeyə yaxınlaşması üçün öz qüvvəsi ilə geniş və qərərsiz dərrakəyə malik olması nadir haldır. Bu təqdirdə həqiqətə ancaq rəqiblərinin mübahisəsi yolu ilə nail olunur. İndi, burada insanın mühüm məsələlərdə düzgün mövqeyə yaxınlaşması üçündür öz qüvvəsi ilə geniş və qərərsiz dərrakəyə malik olması. Geniş və qərərsiz dərrakə demək, yəni dərrakə düşünmə, yəni savadı, yəni insandakı ağlı deyir. Yəni insanın geniş dərrakəyə malik olması deməkdir ki, yəni savadlı bir insan olması mənasında gedir. Yəni insan deyil, mühüm məsələlərdə düzgün mövqeyə yaxınlaşması üçün öz qüvvəsi ilə geniş və qərərsiz dərrakəyə malik olması nadir haldır. Yəni burada nə demək istəyir? İnsan bunu öz qüvvəsi ilə edə bilməz. Bu təqdirdə həqiqətə ancaq rəqiblərinin mübahisəsi yolu ilə nail olunur. Yəni rəqiblərinin mübahisəsi dediyi buradakı mübahisə, yəni spordan, dalaşmaqdan söhbət getmir. Buradakı mübahisə, yəni fikir alış-verişi, iki insan arasındakı gedən dialoqdan, yəni bir məsələ deyək ki, hər hansı bir mövzu üzərində mübarizə aparmalarından söhbət gedir, danışmaqlarından söhbət gedir. Yəni fikir mübahisəsindən söhbət gedir. Deməli A variantı düzgündür. Çünki başdan deyirik ki, insan öz qüvvəsi ilə geniş və qərərsiz dərrakəyə malik ola bilməz. Yəni nadir haldır deyirik bu. Öz qüvvəsi ilə malik olması. Və sonra deyirik ki, bu təqdirə həqiqətən ancaq rəqiblərinin mübahisəsi yox, yəni başqalarından fikir alaraq, başqalarının yardımı ilə bunu əldə edə bilər. Və düzgündür. Yəni əgər öz qüvvəsi ilə mümkün deyildir deyiriksə, nadir hal olduğunu deyiriksə, deməli başqalarının yardımı ilə mümkündür demək istəyirik burada. Ona görə də 10-cu sualın düzgün cavabı A variantıdır. İndi digər variantların niyə səhv olduğuna baxaq. Məsələ B variantı. İnsanın mühüm məsələlərdə düzgün mövqeyə yaxınlaşması üçün başqalarının yardımı ilə geniş və qərərsiz dərrakəyə malik olması mümkün deyil. Yəni insan deyir ki, başqalarının yardımı ilə bunu edə bilməz, yəni geniş və qərərsiz dərrakəyə malik ola bilməz, mümkün olmadığını deyir bunu. Sonra nə deyir? Bu təqdirə həqiqətən ancaq dialoq yolu ilə nail olunur. Həm başdan deyir, dialoq yolu nə deməkdir? Yəni dialoq insanlarla ünsiyyət qurmaq, hər hansı bir insandan fikir almaq, ünsiyyət qurmaq, danışmaq. Həm başdan deyirik ki, başqalarının yardımı ilə mümkün deyil, sonra deyirik ki, dialoq yolu ilə mümkündür. Əgər başqalarının yardımı ilə mümkün deyil deyiriksə, nə tər deyə bilərik ki, dialoq yolu ilə mümkündür? Yəni, başqalarının yardımı ilə deməkdir, dialoq yolu ilə mümkündür deməyimiz. Yəni, çünki başqalarından fikir alaraq bunu əldə edə bilərdir. Ona görə B variantımız səhvdir. Keçək C variantına. İnsanın mühüm məsələlərdə düzgün mövqeyə yaxınlaşması üçün öz qüvvəsi ilə geniş və qərərsiz dərrakəyə malik olması mümkündür. Yəni, insan deyir, öz qüvvəsi ilə bunu edə bilər, geniş və qərərsiz dərrakəyə malik ola bilər. Sonra nə deyir? Bu təqdir həqiqətən ancaq rəqiblərinin mübahisəsi yolu ilə nail olunur. Burada ancaq bağlayıcısının səhv deyirik, yəni nə təri?
bunu sadece rəqiblərinin mübahisəsi yoluyla əldə edə biləcəyimizi deyirik. Amma cümlənin başında nə dedik? Öz qüvvəsi ilə geniş və qərərsizdə rakiyaya malik olması mümkündür. Yəni, öz qüvvəsi ilə edə bilər. Sonra nə deyirik? Buna, yəni, bu təqdirə həqiqətən ancaq yəni, sadəcə rəqiblərinin mübahisəsi yolu ilə əldə edə biləcəyini deyirik. Amma cümlənin başında demişdik ki, öz qüvvəsi ilə əldə edə bilər. Cümlənin sonunda deyirik ki, sadəcə başqalarının yardımı ilə əldə edə biləcəyi bir şeydir bu. Ona görə cümlənin başında deyilən fikirlə cümlənin sonunda deyilən fikir bir-birindən uyumlu olmur, yəni tutuşmur bir-birindən. Ona görə də C variantımız da səhvdir. Keçək sonuncu C variantına. İnsanın mühüm məsələlərdə düzgün mövqəyə yaxınlaşması üçün başqasının yardımı ilə geniş və qərərsiz dərəkəyə malik olması gözlənilir. Yəni, başqasının yardımı ilə bunu edə bilərdir. Sonra nə deyir? Bu təqdirdə həqiqətə ancaq müstəqil cəhdlərlə nail olunur. Müstəqil cəhdlər nə deməkdir? Yəni, insanın sadəcə özü. Müstəqil, yəni bir insanın tək başına bir etdiyi iş, yəni müstəqil şəkildə başqalarından bağımsız olaraq, başqalarından fikir almadan bir insanın etdiyi, yəni özü etdiyi, özü əldə etdiyi bir işdə, yəni deyirik, məsələn, müstəqil cəhətlərlə əldə etmiş dedi. Yəni, öz cəhətləri ilə tək başına mənasında gedir. Amma cümlənin başında nə dedik? İnsanın mühüm məsələlərdə düzgün mövqəyə yaxınlaşması üçün başqasının yardımı ilə geniş və qərərsiz dərəkəyə malik olması gözlənilir. Yəni, başqasının yardımı ilə geniş və qərərsiz dərəkəyə əldə edə bilər, deyir. Amma cümlənin sonunda yenə deyirik ki, bu təqdirdə həqiqətən ancaq, yəni sadəcə müstəqil cəhdlərlə bunu əldə edə biləcəyini deyirik. Yəni, cümlənin başından başqalarının yardımı ilə də əldə edə biləcəyini deyirik, amma cümlənin sonunda sadəcə öz qüvvəsi ilə bunu əldə edə biləcəyini deyirik. Ona görə, yəni bu cümlədə C variantında olduğu səhvlik var burada da. Yəni C variantında sadəcə başdan öz qüvvəsi ilə deyirdi, sonra baş rəqiblərinin mübahisəsi ilə deyirdi. Burada da başdan başqalarının yardımı ilə deyir bunu əldə edə bilər. Sonra deyirik ki, ancaq öz qüvvəsi ilə bunu əldə edə bilər deyir. Ona görə C variantı da səhvdir. Deməli, 10-cu sualımızın düzgün cavabı A variantıdır. 27-ci sualda nə deyir? Yaxın Şərq qədim dünyanın mərkəzində yerləşir. Bu ifadəyə diqqət edin. Yaxın Şərq qədim dünyanın mərkəzində yerləşir dediyinə görə, deməli, mərkəzdə yerləşən bir yer hər tərəfə, hər bir yana məsafə eyni olmalıdır. Çünki mərkəzdə yerləşən bir şeydən, yəni bir yer mərkəz sayılırsa, o yer hər tərəfə yaxın, hər tərəfə bərabər məsafə də olmalıdır. Deməli, məsafələr bərabər olmalıdır ya da bərabərə yaxın, yəni çox yaxın olmalıdır, bir-birinə yaxın olmalıdır məsafələr. A variantını ilk öncə yerinə qoyaraq izah edək. Yaxın Şərq qədim dünyanın mərkəzində yerləşir, düzdür, bunu düzdür deyərək təsdiqləyir. İrandan uzaq şərqədək, Qərbi Avropayadək və Cənubi Afrikayadək birbaşa məsafə bərabər deyildir. Bax, burada yuxarıdakı şərti pozdu. Ancaq xəritənin miqyasından istifadə etməklə ölçülmüş məsafə bizi aldada bilər. Çünki həndəsə kimi nəqliyyat kommunikasiyası üçün ən qısa məsafə düz xəttdir, deyir. Bu A variantı səhvdir. Çünki bərabər deyildir, deyir. Yəni, yaxın Şərq qədim dünyanın mərkəzində yerləşir. Bunu təsdiqləyir, düzdür, deyir. İrandan uzaq şərqədək, Qərbi Avropayadək və Cənubi Afrikayadək birbaşa məsafə bərabər deyil. Əgər mərkəzdə yerləşirsə, məsafə bərabər olmalıdır hər tərəfə. Ona görə də A variantımız səhvdir. B variantını yerinə qoyaraq baxaq. Yaxın Şərq qədim dünyanın mərkəzində yerləşir. Müvafiq olaraq, İrandan uzaq şərqədək, Qərbi Avropayadək və Cənubi Afrikayadək birbaşa məsafə bərabər olmalıdır. Bura kimi düzdür, yəni bərabər olmalıdır dediyinə görə məsafələr bir-birinə bərabər olmalıdır və düzdür. Devamına baxaq, ancaq xəritənin miqyasından istifadə etməklə ölçülmüş məsafə bizi aldada bilər. Çünki, həndəsə kimi, nəqliyyat kommunikasiyası üçün ən qısa məsafə həmişə düz xətt deyildir, deyir. B variantı da səhvdir. Niyə? Çünki bildiyimiz kimi, yəni həndəsə geometriyadır. Yəni, bu figurların, düsturların, qrafiklərin, diagramların olduğu həndəsə, yəni 11-ci, 12-ci sınıflarda keçdiyimiz mövzulardan həndəsədə məsələ bilirik ki, ən qısa məsafə düz xətt sayılır. Yəni, həndəsə üzrə ən qısa məsafə düz xəttdir.
Və burada biz deyirik ki, həndəsə kimi, yəni həndəsədə necədir? Nəqliyyat kommunikasiyası üçün isə ən qısa məsafə düz xəttdir deməliyik. Amma burada həmişə düz xətt deyildir, deyir. Ona görə B variantı da səhvdir. Yəni burada əgər desəydik ki, həndəsə kimi nəqliyyat kommunikasiyası üçün ən qısa məsafə həmişə düz xəttdir desəydi, cavab düzgün ola bilərdi. Yaxud tərsinə, əgər desəydik ki, məsələn, həndəsədən fərqli olaraq nəqliyyat kommunikasiyası üçün ən qısa məsafə həmişə düz xətt deyildir desəydi, bu da düzgün ola bilərdi. Amma bu şəkildə dediyinə görə B variantı da səhvdir. Keçək C variantına. Yaxın Şərq qədim dünyanın mərkəzində yerləşir. Həqiqətən, İrandan uzaq şərqədək, Qərbi Avropayadək və Cənubi Afrikayadək birbaşa məsafə demək olar ki, bərabərdir. Düzdür bura kimi. Yəni, demək olar ki, bərabər dediyinə görə, yəni bərabər olduğunu deyir. Ancaq xəritənin miqyasından istifadə etməklə ölçülmüş məsafə bizi aldada bilər. Çünki həndəsədən fərqli olaraq nəqliyyat kommunikasiyası üçün ən qısa məsafə həmişə düz xətt deyildir. C variantı düzdür, qrammatik olaraq və məntiq olaraq heç bir zəiflik yoxdur C variantında. Dediyim kimi, bax burada həm bərabər olduğunu deyir, yəni buradakı bərabər dediyimiz məsələn yaxın şərqə dünyanın mərkəzində yerləşdiyinə görə hər bir tərəfə məsafə bərabər olmalıdır, bunu düz deyir. Həm də burada deyir ki, həndəsədən fərqli olaraq, yəni həndəsədə düz xəttdir, həndəsədən fərqli olaraq deməli nəqliyyat kommunikasiyası üçün ən qısa məsafənin düz xətt olmadığını demək istəyir. Yəni həndəsədən fərqli olaraq dediyinə görə nəqliyyat kommunikasiyası üçün ən qısa məsafə həmişə düz xətt deyildir. Yəni ona görə də C variantı düzgün cavabdır. C variantına baxaq. C variantını bir incələyək. Yaxın Şərq qədim dünyanın mərkəzində yerləşir. Buna baxmayaraq İrandan uzaq şərqədək, Qərbi Avropayadək və Cənubi Afrikayadək birbaşa məsafə qeyri-bərabərdir. Yəni, bərabər deyildir, deyir. Ona görə C variantı da zəifdir. Çünki bu da dediyimiz şərti pozur. Yəni, yaxın şərq qədim dünyanın mərkəzində yerləşir, deyirik. Ona görə burada zəiflik var. Ancaq xəritənin miqyasından istifadə etməklə ölçülmüş məsafə bizi aldada bilər. Çünki həndəsədən fərqli olaraq nəqliyyat kommunikasiyası üçün ən qısa məsafə düz xəttdir. Burada yenə zəiflik var. Çünki əgər həndəsədən fərqli olaraq deyiriksə, deməli həndəsədən qısa məsafənin düz xətt olduğunu bilirik. Və həndəsədən fərqli olaraq deyiriksə, deməliyik ki, həndəsədən fərqli olaraq nəqliyyat kommunikasiyası üçün ən qısa məsafə düz xətt deyildir deməliyik. Yəni burada da bir pozuntu var, məntiq cəhətdən bir pozuntu var. Ona görə də burada iki dənə pozuntu var. Həm qeyri-bərabərdir deməsi, həm düz xəttdir deməsi. Yəni ona görə də C variantı da səhvdir. Yəni 27-ci sualın düzgün cavabı C variantıdır. 27-ci sualı izah etdiyimizə görə keçək 28-ci suala. Belə. 28-ci sualda ilk öncə yenə A variantından başlayaq. İncəsənətdə orijinallığa cəhd göstərməyən heç vaxt orijinal ola bilməz. Ancaq doğrudan da qeyri-adi nəsə deməyə çalışan və onun fikrinin başqaları üçün nə dərəcədə məqbul olacağının dərdini çəkməyən 10 hadisədən 9-dan nəsə tamamilə mənasız söz deyən, ancaq bəlkə də onu heç də dərk edə bilməz. Burada A variantı zəifdir. A variantındakı zəiflik nədədir? Burada incəsənətdə orijinallığa cəhd göstərməyən heç vaxt orijinal ola bilməz deyir. Bu zəif bir ifadədir. Çünki incəsənətdə orijinallığa cəhd göstərməyən orijinal ola bilər. Yəni əksinə deyə bilərik bu da ki, İncəsənətdə orijinallığa cəhd göstərən heç vaxt orijinal ola bilməz. Bu şəkildə olsaydı düzgün ola bilərdi. Çünki bunu bu şəkildə izah edim. İncəsənətdə əgər biz orijinallığa cəhd göstəririksə, orijinal ola bilmirik. Məsələ, belə bir məsəl verim sizə buna dair. Məsələn, deyək ki, adi telefonumuzda şəkil çəkirik. Telefonumuzdan deyək ki, şəkilimizi çəkirik. Əgər biz burada şəkilimizi çəkiriksə, özümüz bunun fərqindəyik və o anki orijinallığımızdan çıxırıq. Nətəri? Məsələn, deyək ki, o anki orijinallığımızda saçımız dağınıqdır, saçımızı düzəldirik.
və yaxud məsələn üzümüzdə qəmgin bir ifadə varsa təbəssüm edirik şəkildə gözəl düşsün deyə və yaxud məsələn üstümüz başımız dağınıqdırsa paltarımızı düzəldirik bu şəkildə. Yəni o anki var olan orijinallığımızdan çıxmış oluruq. Yəni əslində orijinal olmağa cəhd göstərərkən orijinallığımızdan çıxırıq. Yəni ona görə də indi sənətdə orijinallığa cəhd göstərməyən orijinal ola bilər. Əgər orijinallığa cəhd göstəririksə, orijinal ola bilmirik. Yəni məsələn bizim orijinal şəkillərimiz hansı ola bilər? Məsələn deyək ki, bizim xəbərimiz olmadan kənardan kimsə bizim şəkilimizi çəkir. O an nə təri varıqsa o şəkildə düşürük. Yəni deyək ki, üzümüzdə təbəssüm varsa təbəssümlə düşürük. Qəmgin bir üzümüzdə ifadə varsa o şəkildə düşürük. Saçımız dağınıqsa məsələ o şəkildə düşürük. Yəni ona görə də məsələn incəsənətdə orijinallığa cəhd göstərməyən heç vaxt orijinal bilməz dediyimiz təqdirdə yəni bunu səhv çıxardırıq. Səhv edirik. Ona görə də A variantı düzgün deyil. Keçək B variantına. İncəsənətdə orijinallığa cəhd göstərən heç vaxt orijinal ola bilməz. Bu ifadə düzdür. Yəni bura kimi ifadə düzgündür. Çünki bayaq dediyimiz kimi incəsənətdə orijinallığa cəhd göstəririksə heç vaxt orijinal ola bilmərik. Bura kimi düzdür. Ancaq sadəcə olaraq həqiqəti deməyə çalışan və onu əvvəllərdə nə qədər tez-tez dediyinin dərdini çəkməyən 10 hadisədən 9-unda nəsə həqiqətən orijinal söz deyən, ancaq bəlkə də onu heç də dərk edə bilməz. Düzgündür, B variantında hər hansı bir səhvlik yoxdur. Ona görə də 28-ci sualın düzgün cavabı B variantıdır. Çünki hər hansı bir qramatik və yaxud məntiqi baxımından hər hansı bir səhvlik yoxdur. Keçək C variantına. Burada elə bəri başdan C və C variantının səhv olduğunu görürük. Niyə? Çünki mənasızlıqdan qaçmaq, qaçan və yaxud mənasızlıqdan qaçmayan orijinallıqla bir əlaqəsi yoxdur. Yəni incəsənətdə mənasızlıqdan qaçan heç vaxt orijinal bilməz deyə bilmərik, belə bir ifadə istifadə edə bilmərik. Çünki yəni mənasızlıqla orijinallıq ayrı bir şeydir. Yəni mənalı bir şey də orijinal ola bilər, mənasız bir şey də orijinal ola bilər. Yəni orijinallığı təsdiqləyən şey mənalı və yaxud mənasız şəkildə ayırd edə bilmərik. Yəni deyim ki, mənasız bir şey də orijinal olma ehtimalı var, mənalı bir şeyin də orijinal olma ehtimalı var. Ona görə də yəni C və C variantları ilə başdan bu mənasızlıqdan qaçan və yaxud mənasızlıqdan qaçmayan ifadəsinə görə hər ikisi də səhvdir. Yəni 28-ci sualın düzgün cavabı B variantıdır. Yəni A-yı səhv çıxartdıq, C ilə C-də bu iki ifadəyə görə səhvdir. Düzgün cavab B variantıdır. 28-ci sualı izah etdiyimizə görə keçək 29-cu suala. 29-cu sualda nə deyir? Qəribədir, bəzi mütəfəkkir insanlar təbiətlə bərabərliyi o qədər illüzorik ideya sayır ki, onların bir-birini sevmə vəzifəsini tanımır. İnsanların bir-biri qarşısında vəzifələrini, ədalətliliyini və layiqli hərəkət etmə qaydalarını müvafiq olaraq bu sonuncudan çıxarır. Burada başa düşməyən şey illüzorik ideya deməsi, bunu izah edeyim. İllüzorik nədir? İllüzorik yəni fantastik, yəni ola bilməyəcək bir şey, yəni o qədər illüzorik ideya dediyinə görə, yəni çox belə fantastik ideya ola bilməyəcək bir şeydən bəhs edir. Ona görə burada illüzorik ifadə kullanır, yəni istifadə edir. A variantı səhvdir nəyə görə? Çünki deyir ki, qəribədir, bəzi mütəfəkkir insanlar təbiətən bərabərliyini o qədər illüzorik ideya sayır ki, onların bir-birini sevmə vəzifəsini tanımır. Yəni, əgər burada söhbət edən gedir, mütəfəkkir insanlardan gedir. Yəni, mütəfəkkir insan nə deməkdir? Yəni, dərin düşüncəli, savadlı insanlara mütəfəkkir insan deyilir. Yəni, bu da deyir ki, savadlı insanlar əgər təbiətən bərabərliyini deyir, yəni, iki dənə deyək ki, mütəfəkkir savadlı insan təbiətən bərabər ola bilməzdir. Yəni, eyni düşüncədə, eyni təbiətdə ola bilməzdir. Yəni, burada demək istədiyi şey budur. O qədər illüzorik ideya sayır ki, deyir. Yəni, çox fantastik bir şeydir. Bu, onların bir-birini sevmə vəzifəsini tanımır. İnsanların bir-biri qarşısında vəzifələrini, ədalətliliyini və layiqli hərəkət etmə qaydalarını müvafiq olaraq bu sonuncudan çıxardır. Burada artıq
tayfa olur. Niye? Çünkü baştan diyerek ki bunu tanımır. Yani mütefekkir insanlar tebiyeten beraber olabilmez deyirik. Sonra ne deyirik? İnsanların bir-biri karşısında vəzifelerini, ədalətliliyini ve layıklı hareket etme kaydalarını müvafiq olarak bu sonucudan çıxardır. Yani sonra deyirik ki, insanlar bir-birini sevmesini, bir-birine hürmet eləməsini, yani bir-birine layıklı hareket etmesini bu sonucudan çıxardır. Yani mütəfəkkir insanların bir-birini sevə biləcəyini və bir-birinə hörmət göstərə biləcəyini deyirik. Amma cümlənin başında bunu tanımır və bunu fantastik ideya, yəni ola bilməyəcək bir şey kimi göstərirdik. Cümlənin sonunda bunu isə təsdiqləyirik. Ona görə A variantı, yəni cümlənin başda deyilən fikirlə cümlənin sonunda deyilən bu fikir düzgün gəlmir və A variantı səhvdir. Devam edək B variantına baxaq. Qəribədir bəzi mütəfəkkir insanların təbiətən bərabərliyini öz-özlüyündə elə aydın və şübhəsiz sayır ki, onların bir-birini sevmə vəzifəsini ona əsaslandırır. İnsanların bir-bir qarşısında vəzifələrini, ədalətliliyini və layiqli hərəkət etmə qaydalarını isə bu sonucudan çıxarır. Və bu B variantı düzgün cavabdır. Niyə? Çünki başdan deyək ki, öz-özlüyündə elə aydın və şübhəsiz sayır ki, onların bir-birini sevmə vəzifəsini ona əsaslandırır. Yəni təbiətən mütəfəkkir insanların təbiətən bərabər ola biləcəklərini və bir-birini sevə biləcəklərini ona əsaslandırır. Yəni bunun əsası sayır və bunun ola biləcəyini deyir. İnsanların bir-biri qarşısında vəzifələrini, ədalətliliyini və layiqli hərəkət etmə qaydalarını isə bu sonucudan çıxardır. Yəni burada cümlənin başında da bunu təsdiqləyir, ola biləcəyini deyir. Cümlənin sonunda da bunun bu şəkildə ola biləcəyini vurğulur. Yəni təbiət mütəfəkkir insanların bir-birini sevə biləcəklərini, bir-birinə layiqli hərəkət edə biləcəklərini, hörmət edə biləcəklərini cümlənin başında da deyir və sonunda da nəticə olaraq da bunu çıxarır. Buna görə də 29-cu sualın düzgün cavabı B variantıdır. İndi C variantının niyə səhv olduğunu izah edək. Qəribədir bəzi mütəfəkkir insanlar təbiətən bərabərliyini o qədər illüzorik ideya sayır ki, onların bir-birini sevmə vəzifəsini ona əsaslandırmır. Bu da yenə A variantında olduğu kimi başdan inkar etdik, yenə illüzorik ideya saydıq və ona əsaslandırmadıq. Yəni, mütəfəkkir insanlar təbiətən bərabər ola bilməyəcəyini deyirik. Və sonra deyir ki, insanların bir-bir qarşısındakı vəzifələrini, ədalətliliyini və layiqli hərəkət etmə qaydalarını müvafiq olaraq ki, ondan asılı olduğu kimi düşünür. Bu da yenə A variantında olduğu kimi başdan deyirik ki, bunu yəni, təfəkkür insanlar təbiətən bərabər ola bilməz. Ona əsaslandırmırıq. Daha sonra müvafiq olaraq ki, ondan asılı olduğu kimi düşünürük. Yəni, bunun təbiətən mütəfəkkir insanların təbiətən bərabər ola biləcəklərini, bir-birini sevə biləcəklərini izah edirik. Yəni başdan bunun olmayacağını, fantastik bir ideya olduğunu deyirik, illüzorik ideya olduğunu deyirik. Amma cümlənin sonunda bunun ola biləcəyini deyirik. Ona görə də yenə C variantında da A variantında olduğu kimi səhvlər var. Keçək C variantına. C variantından niyə səhv olduğuna baxaq. Qəribədir. Bəzi mütəfəkkir insanların təbiətən bərabərliyini öz-özlüyündə elə aydın şübhəsiz sayır ki, onların bir-birini sevən vəzifəsini onun əsası sayır. Bu da B variantında olduğu kimi təsdiqləyir. Öz-özlüyündə elə aydın və şübhəsiz sayır ki, onların bir-birini sevən vəzifəsini onun əsası sayır. Yəni, deyir ki, insanlar mütəfəkkir olduğuna görə bir-birini sevirlər. Yəni, mütəfəkkir insanlar təbiətən bərabərdirlər və çox oxşardırlar və mütəfəkkir insanlar mütləq məsələ bir-birini sevirlər və bir-birinə layiqli hərəkət edirlər. İnsanların bir-bir qarşısında vəzifələrini, ədalətliliyini və hələ layiqli hərəkət etmə qaydalarını güya ondan asılı olduğu kimi düşünür deməsi cümlüyü pozur. Bax, həm başdan təsdiqləyirik ki, öz-özlüyündə elə aydın və şübhəsiz sayır ki, onların bir-birini sevmə vəzifəsini onun əsası sayır. Yəni, mütəfəkkir olduqlarına görə bir-birini sevirlər və bir-birinə layiq hərəkət edirlər, deyir. Amma cümlənin sonunda nə deyir? İnsanların bir-bir qarşısında vəzifələrini, ədalətliliyini və layiqli hərəkət etmə qaydalarını güya ondan asılı olduğu kimi düşünür deməsi. Yəni, burada artıq şübhə yaradır. Yəni, güya dediyinə görə bunun belə olmadığını deyir. Yəni,
ondan asılı olmadığını, mütefekkir insanların təbiətən beraber olabilmeyeceklerini demek istiyor cümleden sonra. Çünkü güya dediğine göre, yani buna şüpheyle yanaşıyor. Ona göre C variantı da səhvdir. Çünkü başta deyilən fikirlə sonda deyilən fikir birbirini təsdiqləmir. Deməli 29-cu sualın düzgün cevabı da B variantı oldu. Belə. 29-cu sualda izah etdiyimizə görə keçək 30-cu sualımıza. 30-cu sualda nə deyir? Televiziyanı eyni vaxtda iki şeydə günahlandırırlar ki, bax burada artıq cümlənin başındakı fikirə diqqət edin. Televiziyanı eyni vaxtda iki şeydə günahlandırırlar. Deməli, seçəcəyimiz variantda iki dənə günahlandırma olmalıdır. Çünki başdan deyir, televiziyanı eyni vaxtda iki şeydə günahlandırırlar ki, yəni seçəcəyimiz variantda iki dənə günahlandırma olmalıdır. Bu bir. Bir də variantlara diqqət edin. Məsələn, A variantı və C variantı təbiidirlə başlayır. B variantı və C variantı isə qəribədirlə başlayır. Deməli, əgər A və yaxud C variantını seçsək, cümlə təbii bir cümlə olmalıdır. B variantı və yaxud C variantından birini düzgün olaraq seçsək, cümlə qəribə bir cümlə olmalıdır. Yəni, bu iki şeyə diqqət eləməliyik. Bir də televiziyanı eyni vaxtda iki şeydə günahlandırmalıyıq. Yəni, seçdiyimiz variantda iki dənə də günahlandırma olmalıdır. A variantından başlayaq, izah edək. Televiziyanı eyni vaxtda iki şeydə günahlandırırlar ki, təbiidir, eyni adamla birincisi odur ki, dünyanı dəyişdirmək üçün o cəhd göstərmir. İkincisi isə odur ki, onun səyi ilə dünya gündən günə pisləşir. Bu cümlə A variantı zəifdir. Niyə? Çünki təbii olduğunu deyirik. Yəni, təbiidirlə başlayırıq. Deməli, cümlə təbii olmalıdır. Təbii bir cümlə olmalıdır. Amma burada nə deyirik? Televiziyanı eyni vaxtda iki şeydə günahlandırırıq ki, təbiidir. Eyni adamla birincisi odur ki, o dünyanı dəyişdirmək üçün cəhd göstərmir. Yəni, cəhd göstərmir, heç bir şey etmir. Yəni, cəhd göstərmək hər hansı bir iş etməmək mənasında, heç bir şey etməmək, sadəcə bir yerdə durmaq mənasında verir yəni. Deməli, burada cəhd göstərmir dediyinə görə, yəni heç bir şey etmədiyini deyir. Amma cümlənin devamına baxdığımızda deyir ki, onun səyi ilə dünya gündən günə pisləşir. Yəni, əgər o dünyanı dəyişdirmək üçün cəhd etmirsə, heç bir şey etmirsə, ikincisi isə odur ki, deyir, o dünyanı, onun səyi ilə dünya gündən günə pisləşir. Yəni, onun səyi demək, onun sayəsində, yəni televiziyanın sayəsində dünya gündən günə pisləşir. Əgər cümlənin başında deyiriksə, o cəhd göstərmir, yəni heç bir şey etmir dünyanı dəyişdirmək üçün. Cümlənin sonunda deyiriksə, onun sayəsində dünya gündən günə pisləşir. Yəni bu qəribə bir cümlə alınır da bu da. Cümlənin başında deyirik ki, o heç bir şey etmir. Sonra deyirik ki, onun sayəsində dünya gündən günə pisləşir. Yəni bu artıq təbii cümlə olmur, qəribə bir cümlə olur. Ona görə A variantı zəifdir. Keçək B variantına. Televiziyanı eyni vaxtda iki şeydə günahlandırırlar ki, bu da həqiqətən qəribədir. Deməli, qəribədirlə başladığımıza görə bu cümlədə də qəribə bir şey olmalıdır. Eyni adamlar birincisi odur ki, dünyanı dəyişdirmək üçün onun imkanı vardır. İkincisi isə odur ki, o heç də dünyanı yaxşılığa doğru dəyişdirmək istəmir. Bu da səhvdir, B variantı da səhvdir. Niyə? Çünki cümlədə hər hansı qəribə bir ifadə yoxdur. Bu cümlə təbiidir olmalıdır bu cümlə. Çünki, bax bu da deyirik ki, eyni adamlar birincisi odur ki, dünyanı dəyişdirmək üçün onun imkanı var. Bax, yəni dünyayı dəyişdirə bilər, onun imkanı var. İkincisi isə odur ki, o heç də dünyanı yaxşılığa doğru dəyişdirmək istəmir. Yəni burada qəribə bir şey yoxdur. Dünyanı dəyişdirməyə imkanı var onun, amma dəyişdirmək istəmir. Yəni bu təbii bir şeydir. Yəni dünyanı dəyişdirməyə imkanı var, sadəcə dəyişdirmək istəmir. Yəni burada qəribə hər hansı bir şey yoxdur. Hətta məsələ bu düzgün belə götürsək bunu, başdakı ifadəyi qarşılamır. Televiziyanı eyni vaxtda iki şeydə günahlandırırıq. Yəni bunu düzgün də götürsək, burada iki dənə günahlandırma yoxdur. Bir dənə günahlandırma var. Çünki onun imkanı vardı demək bu günahlandırma deyil.
Yəni onun imkanı var, dəyişdirə bilər. Bu günahlandırma deyil. O heç də dünya yaxşılığı da o dəyişdirmək istəmir, bu günahlandırmadır. Yəni cümlüyü düzgün olduğunu varsaysaq da yuxarıdakı şərtə yenə əməl etmir. Yəni deyək ki, qəribə bir cümlə olduğunu götürsək də, yəni burada yuxarıdakı televiziyanı eyni vaxtda iki şeydə günahlandırır ifadəsini qarşılamır. Çünki iki dənə günahlandırma yoxdur bu da. Onun imkanı vardır, bu günahlandırma deyil. Amma bu günahlandırmadır, yəni o heç də dünyanın yaxşılığı da o dəyişdirmək istəmir. Bir günahlandırma var, iki dənə günahlandırma olmadığına görə yenə səhv çıxar bu. Yəni qəribədir götürsək belə. Amma təbii ki bu qəribə bir cümlə deyil, təbii bir cümlədir. Yəni iki səhv var burada, həm bu təbiidir olmalıdır, həm də iki dənə günahlandırma yoxdur. Ona görə B variantımız da səhvdir. Keçək C variantına. C variantında nə deyir? Televiziyanı eyni vaxtda iki şeydə günahlandırırıq ki, bu da həqiqətən qəribədir. Deməli, bu da qəribə olmalıdır, əgər cümlə düzgündürsə, qəribə şəkildə olmalıdır. Eyni adamlar, birincisi odur ki, dünyanı dəyişdirmək üçün o acizdir. Yəni, acizdir demək, dünyanı dəyişdirə bilməz deyirik. İkincisi isə odur ki, onun sayəsində dünya gündən günə pisləşir. Düzdür, cavab C variantıdır, çünki qəribə bir cümlədir. Həm deyirik ki, o acizdir, dünyanı dəyişdirə bilməz. Həm də deyirik ki, onun sayəsində dünya gündən günə pisləşir. Yəni, burada qəribə bir şey alınır. Çünki həm cümlənin başında deyirik ki, o acizdir, heç bir şey edə bilməz. Həm də cümlənin sonunda deyirik ki, onun sayəsində dünya gündən günə pisləşir. Yəni, qəribə bir şeydir də, bu qəribə bir cümlə alınır burada. Çünki cümlənin başında dediyimiz fikir acizdir, heç bir şey edə bilməz. Sonra da qəribə olduğunu, yəni, qərib olduğu şey budur ki, dünya onun sayəsində gündən günə pisləşirdir. İndi baxaq görək, yuxarıdakı şərtə də əməl edirmi? Yəni, iki dənə günahlandırma varmı? O acizdir dediyimizdə, yəni, heç bir şey edə bilməz. Bu da günahlandırma var. Yəni, dünyayı dəyişdirə bilməz. Aciz dediyimizdə görə günahlandırma var. Onun sayəsində dünya gündən günə pisləşir və yenə də günahlandırma var. Yəni, həm iki dənə günahlandırma var, bu şərtə əməl edir. Həm də bu cümlənin başında deyilən o qəribədir ifadəsini təsdiqləyir. Çünki həm aciz deyirik, həm də onun sayəsində dünya günə pisləşir deyirik. Yəni 30-cu sualın düzgün cavabı C variantıdır. C variantına da baxaq. Televiziyanı eyni vaxtda iki şeydə günahlandırırıq ki, təbiidir deyir. Deməli, C yəni bu variantı seçək, təbii bir şey olmalıdır. Eyni adamlar, birincisi odur ki, dünyanı dəyişdirmək üçün o cəhd göstərir. İkincisi isə odur ki, onun cəhdlərinə baxmayaraq dünya yaxşılığa doğru dəyişmir. C variantı da düzdür, çünki təbii bir cümlədir bu. Bax, bu da nədir? O cəhd göstərir, yəni əlindən gələni edir dünyanı dəyişdirmək üçün. Ancaq onun cəhdlərinə baxmayaraq dünya yaxşılığa doğru dəyişmir. Təbii bir cümlədir, doğrudan da yəni, təbii bir cümlə alınır bu da. Buradakı səhv nədir? Yuxarıdakı günahlandırma dediyimiz televiziyanı eyni vaxtda iki şeydə günahlandırılıq ifadəsini qarşılamır. Çünki burada günahlandırma yoxdur. Yəni cümlə təbii bir cümlədir, düzdür, amma yuxarıdakı şərtə əməl etmir. Günahlandırma yoxdur cümlənin içində. Yəni o cəhd göstərir demək günahlandırma deyil. Yəni o cəhd göstərir, əlindən gələni edir. Onun cəhdlərinə baxmayaraq dünya yaxşılığa doğru dəyişmir. Burada da günahlandırma yoxdur. Yəni, günahlandırma olmadığına görə buradakı yuxarıdakı verilən ifadəyi dəstəkləmədiyinə görə C variantı da səhv sayılır. Yəni, 30-cu sualın bir dənə düzgün cavabı var. O da C variantıdır. Burada nə deyir? Persikə ya qeyri-adi görkəm olan ən qədim yarpaqlı bitkilərdən, məsələ A variantını qoyaraq üçüncü izah edək. Persikaya qeyri-adi görkəm olan ən qədim yarpaqlı bitkilərdən biridir. Onun yaxşı inkişaf etmiş tünç qəhvəyi rəngli tikanları vardır. Bu yarpaqlı bitkilər və müasir kaktuslar arasında keçid formasıdır. Müasir kaktusların əcdadlarının da tikanları var idi. Zəhralın quraqlıq iqliminə uyğunlaşma prosesində onlar yarpağa çevrilə bilmədi. İndi burada nəyə diqqət edin? Bax, bu ortadakı cümləyə diqqət edin. Burada nə deyir? Bu, yarpaqlı bitkilər və müasir kaktuslar arasında keçid formasıdır. Deməli, keçid formasıdırsa, hər hansı bir dəyişim olmalıdır. Yəni,
Çeşit forması dediğimize göre her hansı bir değişim, mutasya olmalıdır. Yani farklı bir şey olmalıdır. Mesela deyək ki, yarpaqdırsa dikana çevrilə bilər, mutasiya çevirib və yaxud dikandırsa mutasiya çevirib yarpağa çevrilə bilər. Yəni bu şəkildə değişim olmalıdır, çevrilmə olmalıdır. İndi burada təkrar oxuyaq. Perseka qeyri-adi görkəm olan ən qədim yarpaqlı bitkilərdən biridir. Onun yaxşı inkişaf etmiş tünc qəhvəyi rəngli tikanları vardır. Bu yarpaqlı bitkilər və müasir kaktuslar arasında keçid formasıdır. Müasir kaktusların əcdadlarının da tikanları var idi. Səhranın quraqlıq iqliminə uyğunlaşma prosesində onlar yarpağa çevrilə bilmədi. Bax, burada sonda dediyi ifadəyə görə yarpağa çevrilə bilmədi dediyinə görə deməli çevriliş olmayıbdır və ona görə də bu ifadə cavabsız qalır. Yəni bu ifadəyi cavablamırıq buradakı keçid formasını uygulamadığımıza göre A variantı səhvdir. Çünkü keçid formasıdır deyirik, yəni bu cümlədə keçid forması deyirik ve keçidin olmadığını deyirik, yəni yarpağa çevrilə bilməli deyirik. Bir de burada yine mesela səhv var bu cümlədə. Mesela burada yarpağa çevrilə bildi de deseydi cümlə səhv olardı. Çünkü bu da nedir? Səhranın quraqlıq iqliminə uyğunlaşma prosesinde onlar yarpağa çevrilə bilməli. Burada tikanlardan söhbət gedir. Yəni tikanları var idi. Yəni tikanları var idi bu kaktusların və səhranın quraqlıq iqliminə uyğunlaşma prosesində onlar yarpağa çevrilə bilməli. Əgər burada çevrilmə olsaydı da yenə səhv olacaqdı. Çünki yanlış məntiqi cəhətdən pozulurdu bu dəfə cümlənin mənası. Yəni səhv yöndən bir çevriliş olacaqdı. Çünki səhranın quraqlıq iqliminə uyğunlaşma prosesi zamanı nə olmalıdır? Məsələn, quraqlığa uyğunlaşma zamanı məntiqən düşünsək, məsələn, yarpaq quruyub tikan ola bilər də. Məsələn, səhranın quraqlıq iqliminə uyğunlaşma prosesindən söhbət gedir. Yəni, quraqlığa uyğunlaşma prosesində bir yarpaq quruyub tikana çevrilə bilər. Amma quraqlıq iqliminə uyğunlaşma prosesində tikan nə təri yarpağa çevrilə bilər. Yəni, burada çevrilmə olsaydı da yenə səhv bir çevrilmə olduğuna görə, yəni hər türlü A variantı səhv çıxacaqdı. Ona görə A variantı düzgün deyil. Keçək B variantına. Perseka qeyri-adi görkəmi olan ən qədim kaktuslardan biridir. Onun tünd yaşıl rəngli qalın yarpaqları vardır. Bu yarpaqlı bitkilər və müasir kaktuslar arasında keçid formasıdır. Müasir kaktusların əcdadlarının da yaxşı inkişaf etmiş tikanları var idi. Səhranın quraqlıq iqliminə uyğunlaşma prosesində onlar yarpağa çevrildi. Bax, burada keçid dövrü var. Yəni yarpağa çevrilmə var, çevriliş var. Çünki bu da dediyimiz ifadəyi dəstəkləyir. Bu yarpaqlı bitkilər və müasir kaktuslar arasında keçid formasıdır. Keçid forması var, çevrilmə var. Yəni tikanları var imiş, yarpağa çevrilibdir. Amma yenə A variantında bayaq dediyim kimi çevrilmə məntiqi cəhətdən səhvdir. Səhranın quraqlıq iqliminə uyğunlaşma prosesində onlar, yəni yarpaq dikana çevrilə bilər. Quraqlıq iqlimdə dikan yarpağa çevrilə bilməz. Ona görə də B variantı da səhvdir. Keçək C variantına. Perseka qeyri-adi görkəmi olan ən qədim yarpaqlı bitkilərdən biridir. Onun tikanlarının əvəzində qalın yaşıl yarpaqları vardır. Bu yarpaqlı bitkilər və müasir kaktuslar arasında keçid formasıdır. Müasir kaktusların əcdadlarının da yarpaqları var idi. Səhranın quraqlıq iqliminə uyğunlaşma prosesində onlar yenə də dikana çevrilə bilmədi. Bax, burada cümlənin bu hissəsi düzgün gəlir. Səhranın yarpaqları var idi. Səhranın quraqlıq iqliminə uyğunlaşma prosesində bu yarpaqlar dikana çevrilməlidir. Bu cümlənin bu hissəsini dəstəkləməkdən ötəri. Yəni, keçidin olmasını dəstəkləməkdən ötəri yarpağa çevrilməlidir, amma cümlənin sonluğu səhvdir. Yenə də tikanlara çevrilə bilmədi. Yəni burada yarpaqları var idi və quraqlıq iqliminə uyğunlaşma prosesində bunlar dikana çevrilməli idi, amma dikana çevrilmədiyinə görə, yəni yenə də dikana çevrilə bilmədi dediyinə görə, yəni cümlə düzgün gəlir bura kimi. Yəni bu hissəsi düzgündür. Çünki bu da səhranın quraqlıq iqliminə uyğunlaşma prosesində yarpaqlar dikana çevrilə bilər. A və B variantında dediyimiz kimi. Amma burada yarpağı var deyir, dikana çevrilməlidir. Ona görə bu da keçid forması olmadığına görə C variantı da səhvdir. Deməli, 7-ci sualın düzgün cavabı C variantıymış. C variantına baxaq. Perseka qeyri-adi görkəmi olan ən qədim
kaktuslardan biridir. Onun yaxşı inkişaf etmiş tünd yaşıl yarpaqları vardır. Bu yarpaqlı bitkilər və müasir kaktuslar arasında keçid formasıdır. Müasir kaktusların əcdadlarının da yarpaqları var idi. Səhranın quraqlıq iqliminə uyğunlaşma prosesində onlar tikana çevrildi. Burada görürsünüz, çevrilmə var. Yəni bu keçid formasını dəstəkləyirik ki, mutasiyaya uğrayıb yarpaqdan dikana çevrilibdir və məntiqi baxımından düzgün bir çevriliş olduğuna görə, yəni səhranın quraqlıq iqliminə uyğunlaşma prosesinə görə yarpaqlar dikana çevrilib və düzgün bir məntiqi cəhətdən düzgün bir çevrilişdir. Ona görə də 7-ci sualın düzgün cavabı C variantı. Belə 7-ci sualı izah elədiyimizə görə keçək 8-ci suala. 8-ci sualda nə deyir? Bədxahlıq xeyirxahlıq maskasına bürünmədikdə o qədər dəhşətlidir ki, onu görəcək bizi qorxudur. Buna görə də o öz həqiqi siması ilə qarşımızda durduğu təqdirdə ancaq o vaxt bizi yoldan çıxara bilər. A variantı səhvdir. Burada bədxahlıqdan söhbət gedir. Bədxahlıq, yəni məsələn, başımıza gələ biləcək hər hansı bir iş, bir pis işdən, pis olaydan söhbət gedir. Yəni bədxahlıqdan. Burada deyir ki, bədxahlıq xeyirxahlıq maskasına bürünmədikdə, yəni öz əsl siması ilə qarşımıza çıxdı, o qədər dəhşətlidir ki, onu görəcək bizi qorxudur, düzdür, bura kimi düz gəlir. Çünki dediyimiz kimi, bədxahlıq əgər öz əsl siması ilə qarşımıza çıxırsa, yəni bədxahlıq olduğuna görə hər kəs ondan hani uzaq durar. Çünki qorxa, bədxahlığı heç kim istəməz. Ona görə də bura kimi düzdür. Buradan sonrasına baxaq. Buna görə də o öz həqiqi siması ilə qarşımızda durduğu təqdirdə ancaq o vaxt bizi yoldan çıxara bilər. Və bu hissəsi səhvdir. Ancaq o zaman bizi yoldan çıxara bilər deməyimiz səhvdir. Burada olmalıdır ki, o bizi yoldan çıxara bilməz. Çünki öz əsl sima, öz əsl həqiqi siması ilə qarşımızda durursa, biz onun bədxahlıq olduğunu bilirik. Və heç kim ona yaxın getməz. Yəni o heç kim yoldan çıxara bilməz. Əgər burada desəydi ki, o öz məsələn öz həqiqi siması ilə deyil də o başqa bir sima ilə, məsələn xeyirxahlıq maskası altında qarşımıza çıxsaydı, ancaq o zaman bizi yoldan çıxara bilərdi. Yəni məsələn deyək ki, bədxahlıq xeyirxahlıq maskası altında qarşımıza çıxsa, biz onun xeyirxahlıq olduğunu zann edərək, yəni ona yaxın gedə bilərik və bizi yoldan çıxara bilər. Yəni A variantımız səhvdir. B variantına baxaq. Bədxahlıq xeyirxahlıq maskası ilə qarşımıza çıxdıqda o qədər cazibədardır ki, onu görəcək bizi yoldan çıxarır. Bura kimi düzdür. Bayaq A variantının sonluğunda dediyim kimi, bədxahlıq əgər xeyirxahlıq maskası ilə qarşımıza çıxarsa, bu cazibədə olar bilər. Yəni bizə cazibədə ola bilər, bizi yoldan çıxara bilər. Deməli bura kimi düzdür. Buradan sonrasına baxaq. Buna görə də o xeyirxahlıq maskasına bürünmədiyi təqdirdə bizi heç vaxt onun bizim yoldan çıxarmasından yaxa qurtara bilməzdik. Səhvdir. Yəni cümlənin sonluğu səhvdir burada da yenə. Deyir ki, buna görə də o xeyirxahlıq maskasına bürünmədiyi təqdirdə, yəni xeyirxahlıq maskasına bürünmədiyi təqdirdə dediyinə görə öz əsl siması ilə qarşımıza çıxsa, biz onun bədxahlığı olduğunu bilərik və yaxın getmərik. Amma burada nə deyir? O öz əsl şey xeyirxahlıq maskasına bürünmədiyi təqdirdə öz əsl siması ilə qarşımıza çıxsa, biz heç vaxt onun bizi yoldan çıxarmasından yaxa qurtara bilməzdik. Yəni demək istəyir ki, öz əsl siması ilə qarşımıza çıxsa bizi yoldan çıxarar. Yəni o xeyirxahlıq maskasına bürünmədiyi təqdirdə, yəni öz əsl siması ilə qarşımıza çıxsa, o bizi yoldan çıxara bilər deyir. Bu da səhvdir, A variantında olduğu kimi. Yəni əgər o özü əsl siması ilə qarşımıza çıxırsa, deməli onun bədxahlıq olduğunu bilirik və heç kimi yoldan çıxara bilməz. Ona görə də B variantı da səhvdir. Keçək C variantına. Bədxahlıq öz əsl siması ilə o qədər dəhşətlidir ki, onu görəcək bizi qorxudur. Düzdür bura kimi. A variantında olduğu kimi. Yəni öz əsl siması ilə o qədər dəhşətlidir ki, der onu görəcək bizi qorxudur. Yəni doğrudan da bədxahlığı heç kim sevməz, yəni heç kim yaxın getməz və hər kəsi qorxudar bədxahlıq. Yəni bura kimi düzdür.
Buna görə də o bu və ya digər xeyirxahlıq maskasına bürünmədiyi təqdirdə heç vaxt heç kəs yoldan çıxara bilməz. Düz deyir. Bax burada artıq C variantı düzdür. Diqqət edin, o bu və ya digər xeyirxahlıq maskasına bürünmədiyi təqdirdə, yəni demək istəyir ki, öz əsl siması ilə qarşımıza çıxsa, yəni o bu və ya digər xeyirxahlıq maskasına bürünmədiyi təqdirdə, yəni öz əsl siması ilə qarşımıza çıxsa, heç vaxt heç kəsi yoldan çıxara bilməz, düz deyir. Çünki öz əsl siması ilə qarşımıza çıxsa, onun bədxəhliyi olduğunu bilirik və bizi yoldan çıxara bilməz. Deməli, 8-ci sualın düzgün cavabı C variantıdır. C variantında izah edək. Bədxahlıq əsl simasını gizlədəndə o qədər cazibədardır. Onu görəcək, bizi yoldan çıxarır. Düzdür, amma burada məsələn, öz əsl simasını gizlədir də, bizim qarşımıza xeyirxahlıq maskası ilə mi çıxır, onu bilmirik. Yəni, bu da demir onu. Sadəcə bədxahlıq öz əsl simasını gizlədəndə o qədər cazibədardır ki, deyir, onu görəcək, bizi yoldan çıxarır. Yəni, öz əsl simasını bizə göstərməsə, bədxahlıq olduğunu bilməsək, bizi yoldan çıxara bilər. Buna görə də bədxahlığın əsl simasını görmədiyimiz təqdirdə onun bizi yoldan çıxarmasından yaxa qurtara bilərik. Yəni deyir ki, bədxahlığın öz əsl simasını görməsək, yəni bizi aldatsa, hər hansı bir xeyirxahlıq maskası altında bizə yaxın gəlsə, onun deyə bizi yoldan çıxarmasından yaxa qurtara bilərik. Səhvdir, çünki əgər bədxahlığın əsl simasını biz görməsək, yəni məsələ xeyirxahlıq maskası altında bizə yaxınlaşsa, o bizi yoldan çıxara bilər. Çünki biz onun xeyirxahlıq olduğunu zənn edərək ona yaxın gedə bilərik, inana bilərik və yoldan çıxarda bilər bizi. Ona görə də C variantı da səhvdir. Yəni 8-ci sualın düzgün cavabı C variantı. Belə 8-ci sualı izah etdiyimizə görə keçək 9-cu sualımıza. Dokuzuncu sualda nə deyir? Sosiallaşdırma mədəni normaların və dəyərlərin əxs etmə prosesi olmasına baxmayaraq, bu o demək deyildir ki, o onları zorla qəbul etdirir, o müəyyən interpretasiya azadlığı, o onları zorla qəbul etdirir, insanlarda mədəniyyət ünsürlərinin müəyyən interpretasiya azadlığı vardır, onlar hansı mədəni rolu oynayacaqlarını və seçdikləri rolu necə ifa edəcəklərini özləri müəyyənləşdirə bilərlər. Burada A variantı düzgündür. A variantında hər hansı məntiqi və yaxud qrammatik bir səhv yoxdur. İndi bunları izah edim. Əxs etmək, mənimsəmək, almaq, götürmək mənasını verir. İnterpretasiya isə söz azadlığı deməkdir. Yəni, söz azadlığı, bir insanın söz azadlığı, interpretasiya azadlığıdır. İndi burada nədir? Sosiallaşdırma mədəni normaların və dəyərlərin əxs etmə prosesi olmasına baxmayaraq, bu, o demək deyildir ki, o onları zorla qəbul etdirir. Yəni, onlara, insanlara zorla nəyisə qəbul etdirmədiyini deyir. İnsanlarda mədəniyyət ünsürlərinin müəyyən interpretasiya azadlıqları vardır. Yəni, insanların deyil, söz azadlıqları var. Onlar hansı mədəni rolu oynayacaqlarını və seçdikləri rolu necə ifa edəcəklərini özləri müəyyənləşdirə bilər. Yəni, burada dediyimiz kimi, insanların interpretasiya azadlıqları vardır. O onları zorla qəbul etdirmir. İnsanlar özləri seçə bilər. Yəni, ona görə də burada qrammatik və yaxud məntiqi baxımdan hər hansı bir səhvlik yoxdur. B variantı niyə səhvdir ona baxaq. Sosiallaşdırma mədəni normaların və dəyərlərin əxs etmə prosesi olduğundan, bu o deməkdir ki, o müəyyən dərəcədə bizi məcbur edir. İnsanlarda mədəniyyət ünsürlərinin interpretasiya azadlığı yoxdur. Onlar hansı mədəni rolu oynayacaqlarını və seçdikləri rolu necə ifa edəcəklərini özləri müəyyənləşdirə bilər. Burada səhv hardadır? Deyir ki, insanlarda interpretasiya azadlıqları yoxdur. Yəni, insanların söz azadlıqları yoxdur. Özləri nə isə seçə bilməz. Sonra cümlənin sonluğunda nədir? Onlar hansı mədəni rolu oynayacaqlarını və seçdikləri rolu necə ifa edəcəklərini özləri müəyyənləşdirə bilərlər. Həm cümlənin başı ortasında deyir ki, interpretasiya, yəni söz azadlıqları yoxdur. Sonra da özləri müəyyənləşdirə bilər deyirik. Ona görə B variantı səhvdir. Keçək C variantına. Sosiallaşdırma mədəni normaların və dəyərlərin əxs etmə prosesi olmasına baxmayaraq, bu yerdə hökmən nəzərdə tutulur ki, o onları zorla qəbul etdirmir. İnsanlarda mədəniyyət ünsürlərinin interpretasiya azadlığı yoxdur.
Onlar hansı bədən rolu oynayacaklarını və seçdikləri rolu necə ifa edəcəklərini özləri müəyyən edə bilmirlər. Bu da səhifdir. Səhif hardadır? Burada deyir ki, onları zorla qəbul etdirmir. Yəni, onları zorla qəbul etdirmirsə, deməli, insanların özlərinin seçiminə buraxır. Yəni, insanlar azaddır, deyir. Sonra nə deyir? İnterpretasiya azadlıqları yoxdur. Söz azadlıqları yoxdur. Bu da deyir ki, onlara zorla qəbul etdirmir, yəni söz azadlıqlarının olduğunu deyir. Daha sonra interpretasiya azadlıqları yoxdur deyir, yəni söz azadlıqları yoxdur. Ona görə də C variantı da səhvdir. Keçək C variantına. Sosiallaşdırma mədəni normaların və dəyərlərin əks etmə prosesi olduğundan bu yerdə hökmən nəzərə tutulur ki, o onları zorla qəbul etdirmir. Müəyyən insan onları zorla qəbul etdirmir. Aha, insanlarda mədəniyyət ünsürlərinin müəyyən interpretasiya azadlıqları vardır. Onlar hansı mədəni rolu oynayacaqlarını və seçdikləri rolu necə ifadə edəcəklərini özləri müəyyən edə bilmirlər. Burada da yenə səhifardadır. Deyir ki, onları zorla qəbul etdirmir. Müəyyən interpretasiya azadlıqları var. Yəni özləri seçə bilərlər. Söz azadlıqlarının olduğunu deyir. Daha sonra nə deyir cümlənin sonunda özləri müəyyən edə bilmirlər. Yəni söz azadlıqlarının olmadığını deyirik. Cümlənin ortasında deyirik ki, söz azadlıqları var. Daha sonra deyirik ki, özləri müəyyən edə bilmirlər. Ona görə də C variantı da səhvdir. Deməli 9-cu sualın düzgün cavabı A variantı. Belə 9-cu sualda izah elədiyimizə görə keçək 10-cu sualımıza. Burada nə deyir? Quşların həyatı kitabında deyilir. Nə qədər təəccüblü də olsa. Bax burada bu ifadəyə diqqət yetirin. Nə qədər təəccüblü də olsa. Deməli, cümlənin içində təəccüblü bir şey olmalıdır, amma baş vermiş olmalıdır. Çünki nə deyirik? Nə qədər təəccüblü də olsa. Deməli, hər hansı bir təəccüblü bir şey var, amma baş veribdir. Yəni, təəccüblüdür. Təəccüblü, yəni bizim normal qarşılamadığımız bir şeydir, təəccüblü bir şeydir, amma baş vermiş bir şey olmalıdır. Nə qədər təəccüblü də olsa, A variantından başlayaq. 19-cu əsrdə Avstraliyaya aparılmış Avropa qaratoyuqlarının Avstraliyalı aborigenlərin tamamilə yad səslərindən ləzzət alan nəsilləri kifayət qədər seçilən Avropa ləhcəsini əldə edə bildilər. Burada aborigen yerli tayfa deməkdir. Aborigen sözü, yəni aborigen kəlməsinin mənası yerli tayfa deməkdir. Burada nə deyir? Deyir ki, Avstraliyalı aborigenlərin de tamamilə yad səslərindən ləzzət alan nəsilləri kifayət qədər seçilən Avropa ləhcəsini əldə etdilər, səhvdir. A variantı düzgün deyil. Çünki bax burada Avropadan deyir Avstraliyaya qaratoyuq aparırlar. Və sonra deyir ki, bu qaratoyuqlar deyir gedir Avropada, Avstraliyada Avropa ləhcəsini əldə edirlər. Bu məntiqsizlikdir. Yəni məsələ bu şəkildə deyək ki, məsələ bir Azərbaycanlı şəxs Amerikaya gedir, Amerikada Azərbaycan dilini öyrənir. Yəni bu məntiqən uyğun düzgün bir şey deyil. Burada demək istədiyi də odur. Avropadan aparılmış deyir, yəni Avropadan Avstraliyaya aparılmış qaratoyuqlar deyir, Avropada Avstraliyada Avropa ləhcəsini əldə edə bildilər deyir. Yəni bu saçma bir şeydir. Yəni düzgün bir şey deyil bu. Çünki bunlar zaten Avropadan getdiyinə görə Avropa dilini bilirlər. Yəni bu da deyir ki, Avropadan Avstraliyaya apardılar və həmin bu Avropadan gedən Avstraliyaya gedən qaratoyuqlar Avstraliyada Avropa ləhcəsini əldə etdilər. Amma buna görə A variantı səhvdir. Keçək B variantına. Quşların həyatı kitabına deyilir. Nə qədər təəccüblü də olsa 19-cu əsrdə Avstraliyaya aparılmış Avropa qaratoyuqlarının Avropanın yeni sakinlərinin tamamilə doğma səslərindən ləzzət alan nəsilləri kifayət qədər seçilən Avstraliya ləhcəsini əldə edə bildilər. 10-cu sualın düzgün cavabı B variantıdır. Yəni B variantında heç bir səhv yoxdur. Səbəbini də izah edim. Bax, deyir ki, Avropanın yeni sakinlərinin tamamilə doğma səslərindən ləzzət alan nəsilləri, yəni Avstraliya nəsillərinin doğma səslərindən ləzzət alan nəsilləri kifayət qədər seçilən Avstraliya ləhcəsini əldə edə bildilər. Yəni nə demək istəyir? Avropadan gedən bu qaratoyuqlar Avstraliyada
Avstraliya ləhcəsini əldə etdilər. Və bu düzgün bir cümlədir. Yəni hər hansı məntiqi baxımdan bir səhiflik yoxdur və burdakı nə qədər təəccüblü də olsa ifadəsini qarşılayır. Niyə qarşılayır? Çünki məsələ burada qatoyuqlar quşdur və bunlar əgər Avropadan Avstraliyaya gedəndə Avstraliyadakı quşlar kimi, yəni Avstraliya quşlarının ləhcəsini əldə edə bilirsə, deməli burada hər hansı bir təəccüblü bir şey var. Çünki bu insan olsa normaldır. Məsələ deyək ki, bir Azərbaycanlı şəxs məsələ getdi İngiltərədə ingilis dili öyrəndi deyə bilərik. Bu normal bir şeydir. Amma məsələ heyvanlarda bu, yəni nə tərbi mümkün ola bilər ki, məsələ Avropadan Avstraliyaya apardığımız bir heyvan Avstraliyadakı heyvanların ləhcəsini öyrənir. Yəni bu təəccüblü biraz şeydir. Yəni quşların ləhcə dediyim yəni burada şeydən söhbət gedir. Məsələ quşların çıxartdığı səslər var, məsələ cəhcək deyirik, ya nəğmə oxuyurlar deyirik quşlar. Yəni bu nəğmə oxuyarkən bu quşlar fərqli ləhcədə, fərqli səslər çıxardırlar Avstraliya quşları kimi. Yəni bu da qəribə bir şeydir. Çünki Avropadan Avstraliyaya aparılmış bu Avropa qatoyuqları necə olur ki, Avstraliya ləhcəsini əldə edə bilirlər. Ona görə də B variantı, yəni nə qrammatik açıdan səhiflik var və nə də ki, məntiqi baxımından səhiflik yoxdur. Və nə qədər təcrübəli də olsa ifadəsini qarşılayır. Ona görə də düzgün cavabımız B-dir. Digər variantlara baxaq. Quşların həyatı kitabında deyilir. Nə qədər təcrübəli də olsa 19-cu əsrdə Avstraliyaya aparılmış Avropa qatoyuqlarının Avstraliyalı aborigenlərin tamamilə yad səslərindən ləzzət alan nəsilləri Avropa ləhcəsini yenə unutmadılar. Bu düzgün bir cümlədir. Yəni qrammatik açıdan və məntiq açıdan hər hansı bir səhiflik yoxdur. Yəni Avstraliyadan aparılmış bu qaratoyuqlardır. Avropadan aparılmış bu qaratoyuqlar Avstraliyada öz ləhcələrini unutmadılar. Yəni bu Avropadan Avstraliyaya gedən bu quşlar Avstraliyada yenə Avropa ləhcəsini unutmadılar deyir. Yəni bu normal bir şeydir, düzgündür və qrammatik açıdan, məntiq açıdan hər hansı bir səhiflik yoxdur bu cümlədə. Sadəcə nə qədər təəccüblü də olsa ifadəsini qarşılamır. Yəni burada təəccüblü bir şey yoxdur. Normal, yəni Avropadan getmiş bir quş Avstraliyada yenə Avropa ləhcəsində nəğmə oxuyur və hər hansı bir yəni təəccüblü bir şey yoxdur C variantında. Ona görə səhifdir C variantı da. Keçək C variantına. Quşların həyatı kitabında deyilir. Nə qədər təəccüblü də olsa 19-cu əsrdə Avstraliyaya aparılmış Avropa qatoyuqlarının Avropanın yeni sakininin tamamilə doğma səslərindən ləzzət alan nəsilləri Avstraliya ləhcəsini yenə də əldə edə bilmədilər. Burada da düzgün, yəni qrammatik açıdan düzgündür bu da. Məntiqi açıdan və yaxud qrammatik açıdan düzgündür. Çünki burada hər hansı bir səhiflik yoxdur, qrammatik və yaxud məntiqi səhif. Burada da yenə nə qədər təəccüblü də olsa ifadəsini qarşılamır. Yəni, deyir ki, Avropadan Avstraliyaya aparılmış Avropa qatoyuqları Avstraliya ləhcəsini əldə edə bilmədilər. Yəni, yenə öz ləhcələrində nəğmə oxuyurdular, Avstraliya ləhcəsini əldə edə bilmədilər. Yəni, bu da normal bir şeydir. Yəni, çünki bu quş olduğuna görə, yəni, bu normal bir şeydir. Yəni, ona görə də bu da təəccüblü bir şey yoxdur. Ona görə C variantı da səhvdir. Yəni, 10-cu sualımızın da düzgün cavabı B variantı oldu. Burada nə deyir? Bizim biliyimiz, məsələ A variantından başlayaq. O zamanda şübhəsiz olur ki, o qədər də az deyil. Biliyin artmasına hökmən şübhələrin yaranması da müşayiət etmir. İlk öncə burada bir şeyi müzakirə edək. Biliyimiz az olanda şübhələrimiz çox mu olur, az mı olur? Və yaxud biliyimiz artanda şübhələrimiz azalır mı, çoxalır mı? İlk öncə bir bunu müzakirə edək. Biliyimiz çox olduğu təqdirdə şübhələrimiz də çoxalır. Biliyimiz az olanda şübhələrimiz də az olur. Bunu bu şəkildə izah edim sizə. Məsələ deyək ki, bir misal verim. Məsələ, telefon haqqında deyək ki, biliyimiz yoxdur. Yəni, biliyimiz azdır deyək ki. Məsələ, deyək ki, mənim telefon haqqında biliyim yoxdur. Elə də o qədər yəni, telefon haqqında bilgim yoxdur. Və biri gəlir, mənə telefon haqqında, məsələn, yalan doğru bir şeylər deyir. Yəni, telefon haqqında olmayan bir şeylər deyir.
Və mənim telefon haqqında məlumatım olmadığına görə, biliyim zəif olduğuna görə, nə olur da bu adamla mən şübhə etmirəm, çünki zəif danışdığını bilmirəm. Yəni bu adamın məni telefon haqqında zəif yönləndirdiyini bilmirəm və şübhəm olmur. Yəni deməli nə oldu? Biliyimiz az olduğuna görə şübhələrimiz yaranmır. Amma deyək ki, məsələ, mən bir telefon haqqında yaxşı biliyə sahibəm, telefon haqqında mükəmməl bilirəm. Və biri gəlir mənə, məsələn, telefon haqqında yalan doğru bir şey deyir, yəni səhv olan bir şey deyir, telefon haqqında normal olmayan, gerçək olmayan bir şey deyir və mən telefon haqqında yaxşı bildiyimə görə bu səfər nə olur? Mən bu adamdan şübhə etməyə başlayıram. Çünki mən telefon haqqında bildiyimə görə və bu adamın mənə yalan danışdığını bilirəm və şübhə etməyə başlayıram. Deməli, şübhələrimiz nə zaman yaranır? Biliyimiz olduğu təqdirdə, yəni biliyimiz artdıqca şübhələrimiz də artmağa başlayır. Yəni bunu müzakirə etdiyimizə görə bununla davam edək. Təzədən oxuyum da variantını. Bizim biliyimiz o zamanda şübhəsiz olur ki, o qədər də az deyil. Yəni biliyimiz orta dərəcə olanda deyək ki, deyir, yəni o qədər də az olmayanda deyir, şübhəsiz olur deyir. Əksində burada səhvdir. Yəni biliyin artmasına hökmən şübhələrin yaranması da müşayiət etmirdir. Yəni biliyimiz artanda şübhələrimiz yaranmırdır. Ona görə səhvdir. Burada məsələ deməli idi ki, müşayiət edir. Yəni biliyimiz artdıqca şübhələrimiz də yaranmağa başlayır. Yəni biliyin artmasına hökmən şübhələrin yaranması da müşayiət edir olmalıydı. Yəni biliyimiz artdıqca şübhələrimizin də artdığını deməli idik. Ona görə A variantımız səhvdir. Bir də burada bax bu bağlayıcı səhvdir. Burada das kəlməsini çıxartmaq lazımdır. Burada qrammatik olaraq səhvlik var. Çünki bizim biliyimiz o zamanda dediyinə görə bu cümlədən əvvəldə yəni biz bunu izah etmiş sayılırıq. Yəni bax bizim biliyimiz o zamanda dediyinə görə deməli biz daha öncə bu cümlədən öncə bunu izah etmiş kimi görünürük və burada davam edirik. Yəni bizim biliyimizin nə zaman şübhəli və yaxud nə zaman şübhəsiz olduğunu bundan əvvəl hər hansı bir cümlədə izah etmişik güya və davamında deyirik ki, bizim biliyimiz o zamanda şübhəsiz olur. Ona görə burada da əlavəsi olmamalıdır. Yəni məntiqi baxımından bu məntiqi baxımından deyil də qrammatik açıdan bu səhvdir. Yəni qrammatik olaraq burada səhvlik var. Ona görə də bax bu şəkildə deyə bilərdik. Məsələn, bizim biliyimiz o zaman şübhəsiz olur ki, deyə bilərdik. Da əlavəsi olduğuna görə burada yenə səhvlik var. Həm cümlə başlığında, həm cümlə sonluğunda. Ona görə A variantı hər tərəfli səhvdir. Keçək B variantına. Bizim biliyimiz ancaq o vaxt şübhəsiz olur ki, o hər şeyi əhatə edir. Burada bayaq dediyimiz qrammatik olaraq deyil də, məntiq olaraq səhvlik var. Biliyimiz çox olanda deyil, şübhəsiz olur. Bayaq mən sizə izah etdim. Yəni, biliyimiz çox olanda şübhələrimiz də yaranır. Burada devam edir. Deyir ki, biliyin artmasına hökmən şübhələrin yaranma, dağılması da müşayiət etmir. Yenə burada iki dənə səhvlik var. Biri məntiq açıdan buradakı səhv ki, yəni, deyir ki, məsələ, biliyimiz artdıqca şübhələrimiz azalır, yəni şübhəsiz olur. Yəni, bizim biliyimiz ancaq o vaxt şübhəsiz olur ki, o hər şeyi əhatə edir. Yəni, biliyimiz çox olduqca, hər şeyi əhatə etdikcə şübhələrimiz də az olur, deyir. Və sonra bunun devamında deyir ki, biliyin artmasına hökmən şübhələrinin dağılması da, bax, burada olmalıdır, müşayiət edir olmalıdır yenə. Yəni, çünki cümlənin başında deyir ki, biliyimiz artdıqca şübhələrimiz dağılır, yəni azalır. Bu da nə deyir? Biliyin artmasına hökmən şübhələrin dağılması da müşayiət etmir. Yəni, yenə burada iki dənə səhv var. İlk buradakı səhvlik və yenə buradakı müşayiət etmir sözü. Bu da olmalıdır, müşayiət edir. Çünki cümlənin başında dediyimiz kimi, şübhələrimizin nə zaman az olduğu barəsində fikir verir. Deyir ki, o hər şeyi əhatə edəndə şübhələrimiz az olur. Deməli, biliyimiz daha da artdıqca şübhələrimiz daha da azalmalıdır, dağılmalıdır. Yəni, bu da deyir ki, biliyin artmasına hökmən şübhələrin dağılması müşahidə etmir. Yəni, biliyimiz artdıqca şübhələrimiz dağılmır, deyir. Ona görə, B variantı da yenə səhvliklər, yəni bir çox səhvlik var B variantında da. Keçək C variantına, bizim biliyimiz o zamanda, yenə A variantında olduğu kimi, buradakı bağlayıcı yenə səhvdir. Yəni, da əlavəsi olmamalıdır bu da.
dediğimiz kimi daha əlavəsi olanda biz sanki bundan əvvəl bir cümlədə bunu izah etmişik kimi görünür, o da düzgün alınmır. Yəni, qramatik açıdan burada səhvlik var. Yenə devamına baxaq. Bizim bildiyimiz o zamanda şübhəsiz olur ki, o hər şeyi əhatə edir. Yenə B variantında olduğu kimi şübhəliyimiz deyir, çox olanda şübhələrimiz az olur. Biliyin artmasına hökmən şübhələrin dağılması da müşayiət edir. Bu da cümlə sonluğu tamamen düzgündür. Yəni, çünki burada deyirik ki, biliyimiz nə zaman az olur, biliyimiz çox olanda şübhələrimiz az olur. Və bilikimiz artdıqca şübhələrimiz dağılmağa başlayır və düzdür. Yəni, buradakı səhv, bir qramatik açıdan burada səhv var, yəni bu da əlavəsi, bir də məntiq açıdan burada səhv var. Çünki bilikimiz çox olanda, əksinə, şübhələrimiz az olmalıdır, şübhələrimiz çox olmalıdır. Amma bu da deyir ki, bilikimiz çox olduqca şübhələrimiz azalır. Ona görə C variantında yenə iki dənə səhv var, yəni cümlə sonluğu düzgündür C variantı, düzgün tamamlayır, amma buradakı qramatik zəifinlə və məntiqi baxımından buradakı zəifinlə D variantı da düzgün deyil. Keçək C variantına. Bizim biliyimiz yalnız o zaman şübhəsiz olur ki, o çox azdır. Yəni, biliyimiz az olanda şübhələrimiz də az olur. Biliyin artmasına hökmən şübhələrin yaranması da müşayiət edir. C variantı tamamən düzgündür. Çünki, bayaq mən izah elədiyim kimi, sualın başında dediyim kimi, yəni, biliyimizdir, yalnız o zaman şübhəsiz olur ki, o çox azdır. Yəni, biliyimiz az olanda şübhələrimiz də az olur. Biliyimiz artdıqca şübhələrimiz də yəni, müşayiət edir deməsi, yəni, artmağa başlayır. Yəni, biliyimiz artdıqca şübhələrimiz də onu müşayiət edir. Yəni, bilik artdıqca şübhələr də artır, deyir. Və C variantı düzgün cavabdır. Yəni, 27-ci sualın düzgün cavabı C variantı. Belə uşaqlar, bugünkü dərsimizi tamamladıq. Dediyim kimi, bugünkü dərsimiz cümlənin tamamlaması mövzusuydu. Cümlənin tamamlaması mövzusunda ikinci dərsində gəldik bugün. Və önümüzdəki həftənin birinci günü oxunmuş mətnin düşünülməsi mövzusuna keçirik. Yəni, birinci günü saat 4-də oxunmuş mətnin düşünülməsi mövzusunu keçirirəm. İki dərs də o şəkildə davam edəcək, iki həftə. Yəni, bir önümüzdəki birinci günü və daha sonraki birinci günü iki dərsi də oxunmuş mətnin düşünülməsi mövzusunu keçəcək. Daha sonra isə analog əmr bölməsinə keçəcək. Dediyim üçün, uşaqlar, bu nazirliyin, təhsil nazirliyin hazırladığı proqramdır. 2020-ci ilin imtihanlarını, White Mill imtihanlara hazırlıq proqramıdır. Hər həftənin birinci günü saat 4-də 1 saat yarım dərsimiz olur. İzləyənlər izləmək istəyənlər, hər kəs qatıla bilər. Dərsin sirkasını, yəni dərsin linkini, adresini öz Facebook səhifəmdə və Borçalı Tələbələr qrupunda paylaşıram hər birinci günü. Oradan da dərslərimizə qatıla bilərsiniz. Bir də dərslərimizin videoları, hər həftə keçdiyimiz dərslərin videosu Təhsil Nazirliyinin hazırladığı YouTube kanalında yayınlanır orada. Borçalı Tələbələr qrupunda orada paylaşacağım o YouTube adresini. Oradan da girib video şəkilində, video formatda həmən dərslərimizə baxa bilərsiniz. Bugünlük dərsimizi tamamlayaq. Önümüzdəki həftənin birinci günü saat 4-də görüşürüz uşaqlar. Hələlik.